Salam dostlar, bugün biz sizinle 14 nömrəli chapterin izahatını həyata keçiririk, nəhayət. Gəlin başlayaq. Control accounts, control accountlar harda olur? Control accountlar nominal ledger'da olur. Yadınızdadır. Səndə bir dənə nümunə üstündən keçək, qısaca dərsə girişməzdən əvvəl ümumi bir fikir formalaşdırım sizdə ki, bu control accounts'u daha yaxşı başa düşə biləsiniz. Baxın, burada maliyyə hesabatlarının hazırlanması, double entry sistem ümumiyyətlə qeyd olunubdur. Biz birinci ne edirik müəssisədə, ümumiyyətlə, mühasib olaraq? Mühasib olaraq birinci search dokumentləri analiz edirik. Onları götürürük, prime enter booklara daxil edirik. Search dokumentlər yəqin yadınızdadır, chapter 4-dən. Chapter 4, bunu mən chapter 4-də izah eləmişəm bu sistemi. Yəni, əgər yaxşı yadınızda deyilsə, onda qayıdıb təzədən baxın dərsə, çünki mən qısaca bunun üstündən ötüb keçəcəm. Search dokumentlərdə olur da quotation, remittance advice, receipt, check falan. Və onları biz götürdük prime entry booklara daxil edirdik. Sales daybook, purchase daybook, cash book. Və sales daybook, purchase daybooka daxil edəndə, yəni bu prime entry booklara daxil edəndə biz double entry formasında daxil edirdik. Sonra o debit və kreditlərin hər birini aid olduğu accountlarda yığmaq lazımdır axı. Və onlar aid olduğu accountlarda, baxın, nominal ledger'da yığılır və yaxud digər adından GL, yəni general ledger. General Ledger'da müxtəlif accountlar var. Məsələn, receivable control account, payables control account, sales account, cash account. İstənilən accountun control account ola bilər yəni. Və siz control accountlarda nə edirsiniz? Həmin o debit kreditləri yığırsınız. Ondan sonra onlardan balans çıxardıb yığırsınız sınaq balansına. Yoxlayasınız ki, görüm orada nə səhvlərim var. Əgər səhvlərdir, oradan da çıxardandan sonra, trial balansını süzgəcindən keçirdəndən sonra səhvləri düzəldirsiniz və artıq nəhayət financial statementləri, yəni maliyyə hesabatlarını hazırlayırsınız. Bu qaydada, indi biz bugünkü dərsdə nominal ledger hissəsini keçəcəyik sizinlə uşaqlar. Nominal ledgerdə olan control accountlar var. Hansı ki, bura qədər olan hissəni siz bilirsiniz. Nominal ledger-ə qədər olan hissəni siz bilirsiniz. Control accountlarda məbləğlər necə formalaşır, orada biz nə işlər görürük və s. Bununla bağlı sizinlə ətraflı danışacağıq indi. Başlayaq. Deməli, bizdə burada var. What are control accounts? Control accountlar nədir? The control account keeps a total record of a number of individual items. It's an impersonal account which is part of the double entry system. Baxın, impersonal accountdur. Yəni, hansısa bir şəxsin adına açılmış bir account deyil. Bu sözü xüsusi qeyd edirəm burada. Impersonal bilirsiniz nə deməkdir? Impersonal, yəni biri var, sənin çoxlu müştərilərin var. Hər bir müştərinin adına bir account açmışsan, elə mi? Ancaq olaraq hamısı sənin müştərindir. O müştərilərin cəmi olan account isə, baxın, o control accountdur. Yəni, o hansısa bir spesifik müştərinin adına deyil. Orada sən sadəcə baxırsan ki, mənim cəmi nə qədər alacağım var. Bu impersonaldır və impersonal olduğuna görə də double entry sistemin bir hissəsidir. Double entry sistemin bir hissəsidir. Bunu yaddan çıxartmayaq. A control account is an account in the nominal ledger in which a record is kept of the total value of a number of similar but individual items. Baxın, control account deyir ki, nominal ledger də bir accountdur. Bunu yaddan çıxartmayın. Hansı ki, bir sıra individual itemlərin cəmini sən orada qeyd edirsən. Control accounts are used chiefly for trade receivables and payables. Control accountlar başlıca olaraq trade receivable-lar və payable-lar üçün istifadə olunur. Receivables control account is an account in which records are kept of transactions involving all receivables in total. Yəni, bütün receivable-ların cəmi receivable control account-da olur. The balance on the receivable control account at any time will be the total amount due to the business at that time from its receivables. Control account-un balansı, yəni istənilən tarixdə həmin tarix üçün, həmin an üçün alacaqlarının hamısının cəmini göstərir bizə. Payables control account-da, yəni borclarının tarixini göstərir bizə. Yəni bunu da yəqin ki, özünüz başa düşərsiniz. Yəni eyni cümlədir, sadəcə olaraq eyni cümlələrdə sadəcə olaraq payable-lar üçün payable-ı nəzərdə tutur burada. İndi burada nəyimiz var? Although control accounts are used mainly in accounting for receivables and payables, they can also be kept
for other items such as inventories, wages and salaries and cash. Yəni, baxmayaraq ki, control accountlar əsasən receivable-lar və payable-lar üçün istifadə olunur. Onlar həmsinin digər accountlar üçün, digər itemlar üçün də istifadə oluna bilər. Məsəl üçün, əmək haqqının control accountunu tuta bilərsiniz, inventory-nin, ondan sonra salarilərin control accountunu, cash-in control accountunu. Amma əsasən bizə lazımdır bu nə üçün? Receivable-lar və payable-lar üçün. The first important idea to remember, however, is that a control account is an account which keeps a total record for a collective item, e.g. receivables, which in reality consists of many individual items, e.g. individual trade receivables. Yəni, birinci olaraq biz bunu başa düşməliyik ki, bunu dərk eləməliyik ki, qəbul eləməliyik ki, control accountlar bir neçə ən qədər individual itemları özündə ehtiva edən accountlardır. Yəni, a control account is an ledger account. Baxın, impersonal sözünü yenə də qeyd edir. Personal olsaydı, hansısa bir şəxsin əlində olardı. Ancaq impersonaldır. Which will appear in the nominal ledger. Hansı ki, nominal ledgerdə olur. Baxın, bayaq sizə göstərdiyim var idi. Bu ardıcılığı nəzərdə tuturam. Baxın, bu ardıcılıq double entry sistemdir. Bunu yaddan çıxartmayınız vaxtı. Buna double entry sistem deyirik biz. İkili yazılış sistemi. Burada başlayır, burada qutarır. Və kontrol accountlar da baxın burada olur. Kontrol accountları orada saxlayır. Və ona görə də biz kontrol account deyəndə o double entry sisteminin bir hissəsidir. Aydındır. Ancaq şirkət ola bilər ki, məsəl üçün, belə deyim, özünün ayrıcə bir proqramı var. Həmin proqram mühasibatlıq proqramı deyil. Sadəcə olaraq müştərilərinin hər birinin qeydiyyatını o proqramda aparır. Aydındır. O bir S deyil də, yəni deyək ki, Coins deyil, bir S deyil, nə bilim, Günəş deyil, hansısa bir başqa bir proqramdır. O proqramda hər bir müştərisinin, hər bir alacağı olan müştərinin ayrıca bütün detallı şəkildə nə qədər pul ödəyib mənə, nə vaxt pul ödəyib, nə qədər borcu qalıb mənə, onların hər birinin personal accountlar var. Yəni şəxsi hesablar var. O şəxsi hesablar double entry sisteminin bir hissəsi sayılmır, uşaqlar. Bunu yaddan çıxartmayın. O double entry sisteminin, kiri yazılış sisteminin bir hissəsi sayılmır. Sən double entry sistemin bir əsdirsə, onda sən istifadə elədiyin başqa bir proqramı double entry sisteminin bir hissəsi saymırsan. O sənin nisiyyə dəftərində əslində. Yəni, alacaqların olan dəftərin siyasıdır. Yəni, o double entry sistem deyil. Yəni, mühasibatlığın bir parçası deyil əslində. Sən onu sadəcə olaraq özündə tutursan ki, öz alacaqlarına və yaxud verəcəklərinə nəzarət edəsin. Onun adı nədir? Onun adı, mən burada sizin üçün rahat qeyd edeyim, başa düşəsizindir. Personal accounts-dur. Birinci növbədə. Onun birinci adı personal account-dur. Accounts-lar. Account-lardadır. Personal accounts. Onun ikinci adı list of balances-dir. Onun üçüncü adı ledger accounts-dur. Ledger accounts. Yəni, mən burada ledger account-lar deyirəm, başqa bir şey demirəmsə misalda, onda siz hansısa bir şəxsin belə deyim, individual hesabını başa düşürsünüz. Ondan sonra onun adı məsəl üçün Malik's account ola bilər. Və yaxud Tofix's account, Malik's account, İsrafil's account ola bilər. Və bura daxil edilən məlumatlar əlbəttə ki, nominal ledger-dən çıxarılır, bura daxil edilir. Yadda saxlayın şuanlar. Biz search dokumenti qeyd edirik burada. Tam receivable-la bağlı invoice kəsmişik ki, məsələn. Həmin invoice-i daxil edirik prime entry book-a. Eləmi? Və prime entry book-dakı məlumatı da həm bura göndəririk, həm də ayrıca belə deyim də, ayrıca öz proqramımızda onu qeyd edirik və artıq bu mərhələdən etibarən bu proqram belə deyim də, məlumat, yəni buradan bura gedən məlumat, artıq buradan sağ tərəfə gedən məlumat nədirsə, həmin məlumat bu double entry sistemdən ayrılır və o artıq double entry sistem sayılmır. Hansısa bir şəxsin personal information-ı sayılır. Buradakı məlumat isə o artıq belə deyək, o artıq olacaq uşaqlar ümumi məlumat. Belə deyim, məsəl üçün burada Malik'in
Yəni maliyyə kəsdiyimiz bir invoice var. O invoice birinci buradadır. Biz onu kəsmişik maliyyə, eləmi? Ondan sonra maliyyə kəsdiyimiz n dənə invoice ola bilər. O invoice-lərin hər biri qeyd olunur Prime Enter Book-da, debit kredit formasında. Sonra maliyyə müxtəlif tarixlərdə kəsdiyi müxtəlif invoice-lərin hamısını belə deyim. Mən göndərirəm hara? Nominal ledger'ə. Cəmi olaraq göndərirəm bura. Eləmi? Sonra isə nominal ledger'də mən belə bir qərar verirəm ki, burada mən baxmaq istəyirəm yalnız və yalnız total receivable'lara. Mənə maraqlı deyil detallı olaraq o receivable kimə məxsusdur. Əgər informasiyanı detallı şəkildə qeyd eləmək istəyirəmsə, onda sırf malikin özünə aid olan receivable'ları mən ayrıca qeyd edirəm. Malikin özünə aid olan receivable'lara baxın. İndi mən bunu biraz aşağı vermişəm. Bunu gəlin bura qoyaq. Malikin özünə aid olan receivable'ları mən ayrıca qeyd edirəm. Baxın burada. Yəni o ayrıca proqram var idi. Birəsdən əlavə bir proqram var idi. Həmin proqramda qeyd edirəm ayrıca. Burada mən müxtəlif tarixlərdə yalnız və yalnız malikə kəsdiyim invoice-ləri görürəm. Buradakı informasiyalara əsasən. Bura göndərdiyim informasiya isə artıq malik falan tanımır. Yəni malik tanımır, İsrafil tanımır, Tofiq tanımır, heç kimi tanımır. Buradakı informasiya mənim sadəcə olaraq bu il ərzində olan satışlarımı və mənim almalı olduğum alacaqlarımın ümumi məbləğini göstərir mənə. Və yenə də deyirəm sizə, baxın, list of balances-nə əgər siz nominal ledger-dəki kontrol accountları bir-birindən ayırmaq istəyirsinizsə, onda birinci ardıcıllıq necə gedir və nəyə görə biz götürüb ayrıca bir list of balances hazırlayırıq. Bunun məntiqini başa düşsəz, onda bu dərs sizin üçün problem olmayacaq. Sənin bir dənə müştərin var, eləmi? Sən o müştəriyə kəsdiyin bütün invoice-ləri ayrıca görmək istəyirsən. Əgər sən onu ayrıca görmək istəyirsənsə, sənin ayrıca bir nisiyyə dəftərinə ehtiyacın var. Yəni, bu nominal ledger sənə o ehtiyacını qarşılamır. Aydındır mı fikrim? Bu nominal ledger sənə ehtiyacını qarşılamır. Nominal ledger-də sən görməlisən ümumi satışlarını, ümumi alacaqlarını və yaxud ümumi öhdəliklərini. Yəni, sənə göstərəcək əslində, yəni, sadəcə olaraq, ümumi olaraq göstərəcək. Detallı şəkildə bir müştərinə aid olan invoice-lərin hamısını göstərməyəcək sənə. Sən oradan bir-bir baxıb tapa bilərsən buradan, ancaq sən ürəyin istəyən formada deyil. Ürəyin istəyən formaya bax burada salırsan. Və ürəyin istəyən formaya orada saldığına görə o sənin individual accountların olur. Yəni, imeyini bir müştəriyə aid olan bütün kəsdiyim invoice-ləri görmək istəsən, mən bura baxacam. Yox. Bütün müştərilərimə aid kəsdiyim invoice-ləri rahat görmək istəsəm, mən bura baxacam. Bura da baxacam. Yəni, ümumi görmək istəsəm. Bura da baxacam, bura da baxacam və bu ikisini bir-birindən artıq müqayisə edəcəm. Burada müştərilərim haqqında olan məlumatlar daha detallıdır əslində, yadda saxlayan şualdır. Və buna nəzarəti necə həyata keçirirəm? Mən bunu nominal ledger-dəki kontrol accountlarla müqayisə edirəm. Bir də list of balances-in 5-ci adımda qeyd edeyim. Memorandum accounts. Bu formada. Bunu qeyd elədiyi bu formada. İndi isə biz qayıdaq dərsimizə. Davam edək. Impersonal söhbətinin mənasını tutucum deyidir. İndi baxaq. Personal accounts of individual customers of the business are kept in the receivables ledger. Personal accountlar of individual customers of the business are kept in the receivables ledger. And receivable ledger-də saxlanılır personal accountlar. And the amount owed by each receivable will be a balance on the receivables personal account. Yəni, hər bir individuala aid olan alacaqlar həmin o individualın receivable personal accountunda qeyd olunur. Yəni, receivables ledger deyəndə artıq, yəni, control sözünü işlətmirsə orada,
Cümlənin ümumi oxuyub buradan receivable sözünü görürsünüzsə və control sözünü görmürsünüzsə, onda 100% əmin olun ki, söhbət nədən gedir? Söhbət list of balances-dən, yəni buradan gedir. Hansı ki, bu hissə double entry sisteminin bir parçası deyil uşaqlar. Bu sol tərəf double entry sistemdir, sağ tərəf isə double entry sistem deyil. Bunu yadda saxlayın. Ondan sonra the amount owed by all receivables owed by all the receivables together will be a balance on the receivables control account. Bütün receivable'lar isə, bütün receivable'ların cəmi isə, onların hamısı receivable control account'da görsənir. At any time, the balance on the receivables control account should be equal to the sum of the individual balances on the personal accounts on the receivables ledger. Yəni, baxın, bu list of balances'in cəmi, bu nominal ledger'dəki receivable control account var. Məsəl üçün, receivable control account'dan burada ümumi receivable'ların cəmi bir-birinə bərabər olmalıdır, istənilən vaxtı. Ondan əlavə, bizə nə deyir? For example, a business has 3 trade accounts receivable. 3 dənə alacağı var. Arnold var. 80 dollar bizə borcludur. Buckshaw var. Buckshaw bizə 310 borcludur. Cloning də bizə 200 borcludur. Debit balances on the various accounts would be müxtəlif balanslardakı debit balansların cəmi 590 olur. Nominal ledger control account da bizə 590 verir. Yəni nominal ledger receivable control account da bizə 590 verir. Baxın bu hissə baxın, bu hissə, uşaqlar, bu hissə, baxın, buradır. Bu isə, baxın, buradır. Tam eləyək, what has happened here is that the three entries of 80, 310 and 200 were first entered into the sales table. Yəni, burada baş verən budur ki, 80, 310 və 200 ilkin olaraq sales table-a daxil edilir. They were also recorded in the three personal accounts of Arnold. Yəni, baxın, bu informasiya bura daxil edilir. Eyni zamanda sən həmin invoice-lər əlində də axı bura işləyirsən. Eyni zamanda həmin invoice-ləri, bax, bura da işləyirsən. Yəni, ondan sonra, they were also recorded in the personal accounts of Arnold. Yəni, personal account-larına da işləyirsən. But remember that this is not part of the double entry system. Görürsünüz, nə deyir? But remember that yani receivables ledger. The receivables ledger. Yani bunların receivable ledger'ları double entry sisteminin bir parçası deyil. Onu yadda saxla deyir. Mən bayaq dediyim söz. İndi, later the total of 590 is posted from the sales day book by a debit into the receivables control account. Ben control sözünü işlətdi ki, siz receivable ledger sözü ilə receivable account sözünü bir-birindən ayırasınız. Baxın, burada account sözü istifadə olunur. Daha doğrusu olunur belə. Control sözü istifadə olunur. Üzr istəyirəm. Control sözü istifadə olunur burada. Amma burada isə control sözü istifadə olunur. Ona diqqət edin. Davam edək. Və deyir ki, burada 590 görürsən. Burada isə 590 detallı şəkildə görürsən. Ondan sonra later sales daybook və sales daybook deyəndə şualar double entry sistemindən söhbət gedirsən ki, sales daybook burada olur. Sales daybook, purchase daybook görəndə, purchase daybookdakı informasiya hara köçürülür sualını sizə versələr. Purchase daybook, uşaqlar, purchase daybookdakı informasiyalar baxın, bura köçürülür. Bunu yaddan çıxartmayın. Daybooklardakı məlumatlar birinci növbədə köçürülür bura, uşaqlar. Buradan məlumat köçürülür bura. Bunu yaddan çıxartmayın. İndi isə davam edək. Discount. Discountlar haqqında danışaq biraz. Discount nədir? İndirim. Aydındır mı? Discount indirimdir. İndirimin iki növünü keçəcəyik biz sizlə. Cash discount və trade discount. Bunlar nədir? Bunu indi sizə izah edəcəm mən. Baxın, belə deyək. Trade discount nədir? List price deyilən bir anlayış var. Yəni, list price konkret belə deyim də, sən malı qoymuşsan satışa və deyirsən ki, mən bu malı üstündə yazmışsan ki, bunun qiyməti 100 dollar. Ancaq bu 100 dollar faktiki hələ reallaşmış satış qiyməti deyil uşaqlar. Ola bilər ki, sən onu 80 dollara satasan, elə mi? Onda məhzabatın işlənəcək məbləğ nədir? 80 dollardır. Sən gedirsən bazara və mal almaq istəyirsən, görürsən ki, həmin malın qiyməti üstündə yazılıb ki, bəs 70 dollardır. Baxın, o 70 dollar list price-dir. Aydındır mı?
belə deyək, sən də o malı almaq istəyirsən və razılaşırsan ki, 65 dollara alaq. Bəli, 65 dollara alırsan, onu satan da, onu alan da öz maliyyə hesabatında satan tərəf satışı 65 göstərir, alan tərəf də alışı 65 göstərir. Bu list price maliyyə hesabatlarının işlənməzdən əvvəl olan, daha doğrusu bu trade discount maliyyə hesabatlarının işlənməzdən əvvəl olan endirimdir. Hansı ki, bu dediyim case-də həmin o 5 dollar var, 70-dən 65 endik. O 5 dollar trade discount uşaqlar. İndi nə deyir burada? Trade discount is a reduction in the list price of goods given by a wholesaler or manufacturer to a retailer. Yəni list price edilən azaldılmadır. It's often given in return for bulk purchase orders. Yəni sən belə deyək, toplu alış edəndə sənin üçün normalda bu endirimi eləyirlər, trade discount-ı. Cash discount is a reduction in the amount payable in return for payment in cash or within an agreed period. Cash discount isə və yaxud settlement discount digər adıyla payable-da olan azalmadır. Yəni bu necə olur uşaqlar? Tutalım ki, sən daha doğrusu amount payable deyəndə nə mənada? Bir test payable-la bağlı bir şey deyil. Bu, sən tam gedirsən alış edirsən, öyle mi? Alış edirsən və sən razılaşırsan ki, tutalım ki, 5 gün içində eğer sən bu pulu ödəsən, onda sənə filan qədər indirim edəcəklər. Və həmin o indirim, eğer sən 5 gün içində ödəsən və sənə o indirim edilsə, həmin o indirim cash discount uşaqlar. Yadda saxlayın. Cash discount budur. Cash discount, yəni maliyyə hesabatına yazıldıqdan sonra, məbləğ maliyyə hesabatına yazıldıqdan sonra normalda daha doğrusu alış-satış məbləği maliyyə hesabatına yazıldıqdan sonra edilən endirimdir. Yəni həmişə belə olmur bu heç öz yerində. Sadəcə olaraq cash discount ilə trade discount-ın belə bu formada bir-birindən ayırmaq olar. Trade discount ümumiyyətlə maliyyə hesabatında siz trade discount görmürsünüz. Ancaq maliyyə hesabatında cash discount görə bilərsiniz. O öz yerində. İndi isə davam eləyək. Before looking at control accounts for accounts receivable and payable, we need to consider the accounting treatment for discounts. Yəni, receivable və payable-lardan əvvəl gələk bu discount-lar haqqında da bir şey bilmiş olaq. Burada nələrimiz var? Type so trade discount is a reduction in the cost of goods owing transactions used results from buying goods in bulk. Cümlə təkrardır. Examples of trade discount. Trade discount-da nümunə göstərir. Customer is quoted a price of $1 per unit for a particular item for but a lower price of 95 cent. Alo. 1 dollarlıq malı elə bil ki 95 sentə alacaq. Əgər sən həmin məhsuldan 100 dənə alsın. Daha doğrusu müştəri 1 dollarlıq məhsulu 95 sentə əldə edə bilər, əgər həmin məhsuldan 100 dənə alsa. Allah. An important customer or regular customer is offered a discount on all the goods the customer buys, regardless of the size of each individual order. Əhəmiyyətli customer var, məsəl üçün vacib bir müştəri var. Hansı ki bu daimi müştəridir, belə deyək. Ona endirim təklif edilir. Alışının belə deyim də, nə qədər çox olmasından asılı olmayaraq. Nəyə görə bu belə edilir? Because the volume of the customer's purchases over time is so large. Ona görə edilir ki, yəni period ərzində aldığı alışlar hər alışın sayına görə yox, period ərzində elədiyin alışın sayı çoxdur. Yəni burada deməyə çalışdığı, bu iki nümunədə çatdırmağa çalışdığı fikir budur ki, biri var sən gedib bir dənə alı, bir dəfə alasan, 100 dənə alasan. Biri də var ki, bir aya alasan, hissə-hissə alasan, amma 100 dənə alasan. Hər iki halda sənə endirim eləyə bilərlər. Yəni bunu deməyə çalışırıq. Cash discount or settlement discount is a reduction in the amount payable to the supplier in return for immediate payment in cash or for payment within an agreed period. A cash discount or settlement discount, ikisi de aynı şeydir. Cash discount, settlement discount. Is a reduction in the amount payable to supplier in return for immediate payment. Bu ikinci defa okuyorum. Yani razılaştırılmış müddet ərzində tam bayağı dediğim nümunə. Məsələn, burada bir nümunə var ki, bu nümunənin üstündən izah eləyək. Belə daha yaxşı olar. For example, a supplier charges me
for goods but offers a discount 5% if the goods are paid for immediately in cash. Yəni sən nağd olaraq ödəniş eləsən, sən 5% endirim edirlər 1000 dollarlıq mala görə. Alternative supplier charges 2000 to a credit customer for goods purchased but offers a discount 10% for payment within so many days of the invoice date. Yəni invoice-də göstərilən bir neçə gün ərzində sən ödənişi eləsən, onda məsəl üçün 2000 dollarlıq mala 10% endirim edir. Aydındır mı? Məsəl üçün mən sizə mal satıram, 30 gün öncə ödəməli sizdən normalda mən o nisiyə malın pulunu. Elə deyil, nisiyə satdığım malın pulunu. Amma deyirəm ki, sizə 10 gün ərzində ödəniş eləsən, sənə 10% endirim edəcəm. Və yaxud nağd ödəniş eləsən, sənə 20% endirim edəcəm. Məsəl üçün. Yəni, bu cash discount düşünülür. Və yaxud digər adından settlement discountdır. Accounting for discounts. Yəni, discountlara necə biz account edirik? Gəl baxaq. Trade discounts received are deducted from the cost of purchase. Yəni, alış qiymətindən zaten çıxırsan onu, alan kimi. Cash settlement discounts received are included as other income of the period. Yəni, cash discount isə qəbul elədiyin cash discount isə other income olaraq qeyd edirsən sən onu. Trade discounts allowed are deducted from the gross sales price. Trade discountlar isə ümumi satış qiymətindən çıxılır. And the net amount is then invoiced to the customer. Və yerdə qalan məbləği də sən müştəriyə yerdə qalan məbləğ həcmində də müştəriyə invoice kəsirsən. Məsəl üçün, müştəriyə deyirsən ki, malı qiyməti 100 manatdır. Yəni, o deyir ki, 95-ə ver. Razılaşırsınız, sən 95-li invoice kəsirsən. O 5 manat endirim gələdini, bax, o trade discount. Məsələn, if a customer is expected to take up a cash settlement discount allowed, əgər müştərinin cash discountdan istifadə edəcəyi gözlənilirsə, və ya qəbul edəcəyi gözləndirsə onu. The discount is deducted from the invoiced amount when recording the revenue for the sale. Onda müştəriyə ki, invoice kəsəcək səni. Həmin invoice-də elə bil ki, sən götürürsən, satış qiymətindən çıxırsan. Tutalım, cash discountum var, 2000 ihmala 10% endirim edirsən. Elə deyil. Yəni, cash discount edirsən. Əgər sən gözləyirsənsə ki, müştəri qısa bir zamanda ödəniş edə bilmək istəyindədir, bundan əminsənsə, onda bəri başdan sən invoice kəsəndə elə götürüb sən ona 1800-lük invoice kəsirsən, nəinki 2000-lik. If the customer subsequently doesn't take up the discount, ancaq müştəri, əmin olduğun müştəri sonradan həmin endirimdən istifadə eləmirsə, the discount is then recorded as revenue. Sonra sən götürürsən o 200 dollar məbləği təzdən gəlir olaraq tanıyırsan, revenue olaraq tanıyırsan. Hər tərəfli üzvü qarantı altına alırsan da belə deyil. If the customer is not expected to take up the discount, ikinci bir keysə fikir verin indi. Əgər sən gözləyirsənsə ki, sənin müştərin istifadə edə biləcək iqtidarda deyil, yəni qısa müddətdə ödəniş edə biləcək iqtidarda deyil, the full invoice amount is recognized as revenue. Bəri başdan 2000 dollar satış olaraq tanıyırsan, when recording the sale. If the customer subsequently does take up the discount, amma sonradan görürsən ki, 10 gündən qısa müddətdə müştəri gətirdi sənə ödəniş elədi, the revenue is then reduced by the discount. Onda götürürsən, revenue-dan birbaş 200 dollar çıxırsan. 2000 dollardan 200 dollar çıxırsan və revenue-nun, yəni gəlirini 1800 dollar olaraq tanıyırsan. In this section, sales tax has been ignored as the interaction of discounts and sales tax will not be tested in your exam. Yəni, discountlarla bağlı misal düşəndə, orada siz sales tax görməyəcəksiniz uşaqlar. Çünki discount olan yerdə ƏDV-ni də nəzərə alsaq, hər şey qatıb qarışdıraraq bir-birinə, yəni, biraz mürəkkəb olar. Yerə çox da ehtiyac yoxdur. Davam edək. Həsas odur, biz bunun sadə formada məntiqini başa düşək. Yəni, FS proqramında da, bu paper proqramında da bizə bunu eləməyə çalışdıqları, bizə tətbiq eləməyə çalışdıqları budur ki, biz bunu əsas başa düşək, təməlini başa düşək. Ondan sonra praktikada üstünə qoyarıq. Trade discount. Trade discount haqqında danışır. Trade discount is a reduction in the amount of money demanded from a customer. Müştəri tərəfindən tələb edilən endirimdir. If a trade discount is received by a business for goods purchased from a supplier, the amount of money demanded from the business by the supplier will net off discount. Qısası da, yəni,
trade discount uşaqlar. Trade discount bir baş çıxılır. Qısası uşaqlar, bura qədər yazılanlar bayaqdan izah elədiyim şeylərdir. Yəni oxuyub öz gözünüzü yora bilərsiniz əgər istəsəniz. Gəlin example üzərindən zəhliyək. Bu daha yaxşıdır. For example, a company purchases inventory on credit from supplier B. Company A purchases inventory on credit from supplier B. B supplier-dir, A də customer-dir. A B-dən nisiyə olaraq deyək ki, 100 dollarlıq mal alır. Və trade discount da 5%-dir. Belə olan təqdirdə götürürsünüz, 100-ün 95%-ni tapırsınız və double entry no formada verirsiniz. Bu da oldu bizim trade discount-ımız. Yəni birbaşa list price-dan çıxılır. Burada list price nədir? List price burada 100-dür uşaqlar. Çünki baxın gross cost deyir. Eləmi? Gross cost deyəndə nə başa düşürük? List price başa düşürük. Ondan sonra bizdə trade discounts all of it should be deducted from the gross sales price. Eləmi? Gross sales price əla. Burada ümumiyyətlə buna keçməzdən əvvəl bir dənə cümləni oxuyum. Bax burada bir dənə A bəndinə fikir verin. 2 dənə variant var. Trade discount should therefore discounted should therefore be accounted for as follows. Nə deyir bu cümlədə? Trade discount received should be deducted from the gross cost of purchases. In other words, the cost of purchases in the trading account will be stated at gross cost minus discount. Yəni ümumi alış qiymətindən, yəni gross cost-dan, gross cost of purchase-dən çıxılır trade discount. It will be stated at the invoiced amount. Yəni invoice-də olacaq məbləğ nədir? Invoice-də olacaq məbləğ, yəni bu 100 çıxılsın, onun 5%, yəni 5, 95-dir. Və yaxud digər adı ilə desək, gross sales price-dan çıxılır. Discount, baxın, discounts received var. Və burada discounts all of it var. Discounts received, discounta kim receive eləyir? Discounta receive eləyən tərəf customer-dir. O nə eləyir? Gross purchase price-dan çıxır. Eləmi? Discountu allow eləyən tərəf isə supplier-dir. Yəni, discountu verən tərəf. O nə eləyir? O gross sales price-dan çıxır. Aydındır mı? Yəni, gross sales price və yaxud gross purchase price desək, söhbət hər ikisi də eyni anda nədən gedir? List price-dan gedir, uşaqlar. Yəni, list price-dan gedir. Ondan sonra bizdə nələr var? Yəni, 2 dənə case-imiz var, yəni trade discount-la bağlı işini də bildik. Yəni, bu çətin deyil, ona görə belə çox vaxt itirməməyə çalışıram bunun üstündə. İndi bizim əsas burada məsələmiz cash discount-dır və yaxud digər adı ilə settlement discount-dır. When a business is given the opportunity to take advantage of a cash discount or a settlement discount for prompt payment, the decision whether or not to take the discount is a matter of financing policy, not of trading policy. Deyir ki, baxın, əgər bir şirkətə tam cash discount edilirsə, o diskantdan istifadə etmək və yaxud etməmək bu ticarət qərarı deyil. Aydındır mı? Not of trading policy. Yəni bu ticarət qərarı deyil. Bu financing policy-dir. Yəni maliyyə siyasətidir. Bundan istifadə edib eləməmək. Çünki sən bilməlisən ki, sənin əlində qalan o cash nağd pulda, yəni bir var tez ödəniş edəsən, bir də var gec ödəniş edəsən. Yəni, sən ona gec ödəniş eləsən, ola bilər ki, sən daha çox sərf eləsən. Ona görə bu, maliyyə siyasətidir. Nəinki, ticarət qərarıdır. Yəni, ticarət siyasəti olsa nə olacaqdır? Ticarət siyasəti olsa, siz çalışacaqdınız ki, təchizatçılarla yaxşı əlaqə qurasınız, nə biləm, təchizatçıların ödənişini vaxtı-vaxtını deyəsiniz. Təchizatçılara qarşı ürək yumuşaq olasınız. Amma bir də var maliyyə siyasəti. Maliyyə siyasəti isə bunu demir. Deyir ki, bax görsən, sərf edir, yoxsa eləmir. For example, A buys goods from B. Eləmi? A şirkəti B-dən malları alır, nümunə üçün. On the understanding that A will be allowed a period of credit before having to pay for the goods. A B-dən mal alır və razılaşma nədir? Razılaşma da budur ki, uşaqlar, elə bil ki, A B-dən malları alanda B A-ya müəyyən qədər vaxt verəcək ki, həmin müddət ərzində mənim pulumu ödəyə bilərsən. Həmin müddəti keçməyənə. The terms of the transaction are as follows. Transaction-ın şərtləri, əməliyyatın şərtləri aşağıdakı kimidir. Date of sale.
Satış tarixi 1 yıl 2016. Kredit period 30 gündür. 30 günə pul ödəməlisən. Invoice price for the of the goods 2000. 2000 belə deyək. Satış qiymətidir. Settlement discount offered 4% discount for prompt payment. Yəni əvvəlcədən ödəniş eləsən, yəni tez ödəniş eləsən 4% endirim olacaq. Holding on to its money for 30 days and then paying the full $2,000. Hala. Bizim iki nəsiyyətimiz var. Pulu 30 gün saxlayırıq və 30 günün tamamında 2000 dollar ödəyirik. Paying $2,000 less 4% I $1,920 now. Yəni qısası indi ödəniş edirik amma 1920 dollar ödəniş edirik 4% çıxmaq şərti ilə. This is a financing decision. Yəni bu maliyyə qərarıdır. Aydındır. About whether it is worthwhile for A to save $80 by paying its debts sooner, or whether it can employ its cash more usefully for 30 days and pay the debt at the least acceptable moment. Yani iki tane seçimimiz var. Ya biz götürürük 80 dollara qənaət edib indi ödəniş edirik. Ya da 30 gün o 80 dolları özümüzdə saxlayırıq və 80 dolları biz employ edirik və yəni bunu işlədirik və 80 dolları biz 80 dollar biz daha çox pula çeviririk. Məsəl üçün o 80 dolları deyək ki 1000 dollara çevirə bilirik. Yəni Allah. Onda o belə deyək bizə daha çox sərf edir də əslində və latest acceptable momentdə o 80 dollar ödəyəcəyi belə olan təqdirdə. Yəni 30-cu günün gecə saat 12:00-da yəni o pulu ödəyə bilərsiniz. Əgər müqavilə şərtini pozmursunuzsa. If A decides to take the settlement discount, əgər A settlement discountın şərtini qəbul edirsə, it will pay 1920. Yəni 1920 pul ödəyəcək instead of the invoiced amount of 2000. 2000-in əvəzində settlement discount received 80 will be accounted for in the books of A as follows. O 80 dollar var ya. O 80 dollara alan tərəfin kitablarında baxın bu formada treatment ediləcək. A bəndində nə deyir? In the purchase account the cost of purchase will be at the invoiced price. Yəni alış qiyməti 2000 olacaq. Baxın. When the invoice for 2000 is received by A, it will be recorded in A's books of account at that price. Yəni 2000-i invoice qəbul ediləndə onun kitablarında o 2000 məbləğ olduğu kimi alış qiyməti olaraq qeyd olunur. And the subsequent financing decision about accepting the settlement discount is ignored. Və belə deyək. Nə edirik uşaqlar? Elə bil ki, biz birinci case-də deməyə çalışırıq ki, A bəndində 2000 dollar alışımızı o vaxt da tanıyırıq ki, biz belə deyək, settlement discount-ı ignore eləyək də. Yəni settlement discount-ı, yəni endirimi ümumiyyətlə qəbul eləməyək. Ona görə də full qiymət olaraq tanıyacağıq. İkinci case-ə baxaq. İkinci case-də görək hesabatlarda necə tanıyırıq. In the statement of profit or loss, yəni discount-ı qəbul elədiyimiz halda, yəni bu A uşaqlar, bax bunun A-sıdır. Bu B isə bax bunun B-sidir. Yəni bu case-in B-sidir. İkinci case-də in the statement of profit or loss the settlement discount received is deducted from the cost of sales. İkinci case-də isə siz götürürsünüz o 80 dollar var, onu satışın maya dəyərindən çıxırsınız. Yəni satışın maya dəyəri birbaşa gedir purchase olaraq cost of sales-də oturur axı. So 80 dolları oradan, yəni purchase-dən çıxırsınız da məntiqlə, yəni. O cost of sales-dən çıxırsınız və satışın maya dəyərini azaldırsınız. Çünki siz faktiki olaraq o diskantdan istifadə eləmişsiniz. Və burada important, vacib bir nüans var. Vacib nüans da nədir? Gəlin onu oxuyaq. Deyir ki, cash or settlement discount received are deducted from cost of sales in the statement of profit or loss. Yəni, qəbul elədiyimiz cash diskantlar cost of sales-dan çıxılır. Baxın, bunu əzbər olaraq yadda saxlayın uşaqlar. Əzbər olaraq bunu yadda saxlayın. Qəbul elədiyimiz cash diskantlar birbaş nə olur? Cost of sales-dan çıxılır. Yəni, satışın maya dəyərinə daxil edilmir. Bunu yaddan çıxartmıyor. Yəni, davam edək. Question var burada. Soft Supplies Corporation recently purchased from Hard Imports. Hard niyə ki? Soft olardı. Double. Corporation 10 printers originally priced at $200 each. Əla.
10 dənə printer alıbdı. Soft harddan, elbuki ki 10 dənə printer alıbdı. Hard imports. Yani belə qəşəng yaradıcı bir adı var. 200, hər birinin qiyməti 200 dollardır 10 dənə printerin. Onda hamısının ümumi qiyməti olacaq 2000. A 10% net trade discount was negotiated together with a 5% settlement discount if payment was made within 14 days. Calculate the following. İndi eğer 14 gün ərzində ödəniş olunsa, birinci növbədə 10% discount var uşaqlar. Deməli nə edirik? 10% çıxırıq, əlimizdə qalır 1800. Aydındır mı? Sonra isə yerdə qalan 1800 var. O 1800-də də 5% cash discount var. Yəni digər adıyla settlement discount var. İndi bizdən trade discountu və cash discountu hesablamamızı istəyir. Uşaqlar, trade discount 2000-in 10%-dir. Cash discount da 2000-in elə bil ki, cash discount isə 2000-i 10% trade discount çıxılandan sonra, yəni bizdə nə qalır? 90% qalır. 10% çıxılandan sonra. Yerdə qalan məbləğin, yəni 1800-ün 5% qədərdir. Bayaq da dediyim kimi. Yəni cavab belədir. Davam edək cash discount və yəni settlement discount ilə bağlı nümunələrə. This is discounts alloyed. Yəni verilmiş endirimlər. This is an area in which the application of IFRS 15 revenue from contracts with customers Chapter 20 can be quite complex. Yəni olduqca mürəkkəb ola bilər. Yəni 15 nömrəli standartın tətbiqi. Cash discount ilə bağlı. However, at financial accounting level, although IFRS 15 is examinable, questions will not require you to get into the complexities of the standard. Yəni, kısaca da 15 nömrəli standartın mürəkkəbliyi ilə bağlı bizə sual düşməyəcək. Yəni, çətin hissələri ilə bağlı bizə sual düşməyəcək. Therefore, for the syllabus, the treatment will simply be as follows. Yəni, treatment aşağıdakı kimi olacaq standart qaydada. Ona görə də aşağıda necə siz deyilə verin. İmtahanda da sizə bu formada düşəcək şey olur. If a business expects a customer to take up a cash discount or settlement discount alloyed on a sale, revenue should be recognized net of discount when recording the sale. Kısası, eğer sen gözlüyorsan ki senin müşterin discount'dan, indirimden istifade ediyorsa, onda bir bağış gelirini net olarak tanıyırsan, yani discount'ı çıxarak tanıyırsan. Devam edelim. Sonra bizde. If it transpires that the customer doesn't take up the discount when they make payment. Eğer değer ortaya çıksa ki müşteri endirimden istifade edemeyecek, then the amount of the discount is subsequently recognized as revenue. Yani sonradan sen götürürsen hemen o indirim meblağını tezden bir de revenue olarak tanıyırsın. Conversely, if the customer is not expected to take up the discount, eğer gözlüyorsan ki müşteri diskonttan istifade edemeyecek, the full invoice amount with no discount is recognized as revenue when recording the sale. Kısası şey olur. Bayağı dediğim söhbətlerde o example üstünden izah etmiştim. Onu tekrar yazık burada. Ondan sonra you will be told in an exam question whether or not the business expects to the customer to take up the discount. Sənə imtahanda, bax bu qızıl cümlədir. Mütləq şəkildə deyiləcək ki, müştərinin endirimdən istifadə ediləcəyi gözlənilir, yoxsa gözlənilmir ki, sən suala rahat cavab verə biləsin. We will explain why the above treatment is necessary after the following example. Yəni, yuxarıdakı treatmentin nəyə görə vacib olduğunu aşağıdakı example'a baxıb biz başa düşməyə çalışacağıq. Burada izah edəcəkdir. Chippy sells goods to tabletops at a price of 7600 including delivery. Tabletops is allowed 60 days credit before payment. 60 günə ödəniş eləməlidir, but is also offered a discount for 5% for payment within 10 days of the invoice date. Chippy has issued the following invoice to tabletops. Yəni, Chippy nə edir? Chippy invoice kəsir tabletops-a. Invoice aşağıdakı formada və invoice-in nömrəsi, tarixi, invoice-in account nömrəsi. Ondan sonra bizdə nələr var invoice-də?
telefon nömrəsi var. Baxın, invoice forması da sadə bir invoice forması. Müasib işləyirsinizsə bunu tutacaqsınız sırada. Yox, əgər birinci dəfə də belə bir şey görürsünüzsə, gəlin izah edeyim sizə. Invoice lazım olmadıqdan qeyd olunur. Satan şirkətin adı. Satan şirkət kimdir? GPS-dir. Ondan sonra satan şirkətin, həmçinin alan şirkətin də adı qeyd olunur. Invoice delivery to tabletops kimə göndərilir qeyd olunur burada. Və alan şirkətin də ünvanı qeyd olunub gördüyünüz kimi. Invoice to same address, invoice həmin ünvana göndərir. Ondan sonra telefon qeyd olunur. Ondan sonra hesab nömrəsi qeyd olunur. Ondan sonra bank kodu qeyd olunur ki, bu ünvana ödəniş eləsinlər eləyəndə. Ondan sonra bizdə nələr var? Baxın, burada artıq malın qiyməti, ƏDV-si filan hər şey qeyd olunur. Burada cəmi 7600-lükdür. Mal 2 hissədən ibarətdir. Çatdırılma xidməti var. 1000, o ayrı. 7500-də onun stollarının qiymətidir sadəcə olaraq. Ümumi qiymət nə qədərdir? 7600. Əgər 10 gün ərzində ödəniş edilsə, onda 7220 pul qəbul ediləcək. Belə deyək. Əsasımız 7220 olacaq. İndi iki case var yəqin ki, əgər biz gözləyiriksə ki, belə deyək, əgər expectation varsa ki, bizim müştərimiz, baxın, istifadə eləyəcək diskantdan, onda double entry bu formada olur. Yəni, diskant çıxılmış şəkildə tanınır. Yəni, satışımızı biz tanıyanda 7220 tanıyırıq. Sonra isə ödənişi qəbul eləyirik. Accounting for payment depends on whether or not the customer takes up the discount as shown below. Yəni, ödənişi qəbul eləyəndə bizim double entry-miz baxın bu formada olmalıdır. Yəni, müştərinin endirimi qəbul eləyib eləməməsindən asılı olmayaraq, belə deyək, customer müştəri deyək ki, ümumiyyətlə endirimdən istifadə eləmir və nə qədər ödəniş eləyir? 7600 ödəniş eləyir. Belə olan halda. Yəni, belə deyək də, biz gözləyirdik ki, müştəri endirimdən istifadə edir, ancaq eləmir və 7600 bizə nəticə etibarilən ödəniş edir. Elə ya belə 7600 ödür. Yəni, istəyir 10 gündən tez olsun, istəyir 10 gündən gec olsun. 7600 ödəniş edirsə əgər, onda biz nə edirik uşaqlar? Onda götürürük bankı 7600 tanıyırıq və trade receivable-ları da 7600 olaraq silirik və sonra trader fikir verirsinizsə, nəticə etibarı ilə burada nə baş verir? Trade receivable-ları biz debit eləməliyik 382. Credit to revenue. Trade receivable-ları biz tanıyanda başda nə qədər tanımışdıq uşaqlar? Receivable-ı biz tanıyanda 7220 tanımışdıq, elə mi? Bu 7380-i bu 7600-dən çıxa bilər ki, yəni lap başda 7220 idi axı bizim trade receivable. Belə deyil. Daha doğrusu belə deyil də, əvvəlcə bir o 7220 receivable olaraq tanıdığımız məbləği 380 artıraq ki, sonra ondan bax bu 7600-ü çıxa bilək nəticə etibarı ilə. Sonra isə satışlarımızı da 380 artırırıq. Yəni diskant qəbul olunmasa elə ya belə bunu enterləri biz eləməliyik. Yəni satışın qiymətini artırmalıyıq, receivable-ların qiymətini artırmalıyıq. Sonra da ödəniş edilən kimi satışı, belə deyim, receivable-ı 7600 azaltmalıyıq və bankı 7600 artırmalıyıq. Davam edirik. Customer takes the discount. Müştəri istifadə eləsə əgər, 7 gün ərzində ödəniş eləsə, 7 gün ərzində ödəniş eləsə, onda double entry çox sadə olur. Lap başda necə tanımışdıq? Baxın bu formada. Götürürük, indi də banka 7220 qəbul edirik və receivable-ları silirik 7220 və satış da olduğu kimi qalır. Satış artmır bu formada. Ondan sonra settlement discounts alloyed 2-yə baxaq. Using the same information from the previous example, let's see how you would account for the sale if GPS didn't expect tabletops to take the discount. Əgər gözləyiriksə ki, endirimdən istifadə eləməyəcək, onda biz satışı tanıyanda birbaş götürüb 7600 tanıyırıq. Fikir verin, debit trade receivables, credit sales 7600 tanıyırıq. Ondan sonra müştəri endirimdən istifadə eləmirsə, onda double entry çox sadə olur. Baxın, debit bank, credit trade receivables olur və satışı heç bir dəyişiklik eləmirik. Yox, əgər müştəri qəfil endirimdən istifadə eləsə, uşaqlar, 7 gün ərzində ödəniş eləsə də, onda birinci növbədə
Revenue'nu götürürük, 380 azaldırıq. Satışları 380 azaldırıq. Debit sales veririk. Və kreditdə trade receivables veririk. Receivable'larımızı da 380 azaldırıq. Sonra isə o bizə 7200 ödəniş edir axı. Əlimizdə 7220 receivable debitdə qalmayıb. Onu götürüb 7220 silirik. Və bankamıza da 7220 pul oturur zaten debit olaraq. Bu formada. İndi IFRS 15 haqqında görək nələr danışılır burada. Sonra exam focus point oxuyaq. We will look at IFRS 15 in broader terms in chapter 20. Yəni chapter 20-də IFRS 15 haqqında ətraflı danışacağıq. But the reason for the accounting treatment of cash settlement discounts explained above is to comply with IFRS 15 as follows. Ancaq belə də yuxarıdakı formada bizim endirimlərə treatment eləməyimizin səbəbi birinci növbədə IFRS 15-in qaydalarını gözləməkdir. Ondan ayaqlaşmaqdır və aşağıdakı formada ayaqlaşmaqdır. İndi onun formasını deyək. Cash settlement discount is a variable element of the consideration, yəni payment, consideration payment deməkdir, yadda saxlayın, yəni ödəniş. That the business will receive for the sale. Yəni, cash discount dəyişən bir elementdir, yəni ödənişin dəyişən bir elementidir. Hansı ki, müəssisə öz elədiyi satışa görə onu qəbul edəcək. Aydındır. IFRS 15 requires a business to estimate the amount of the variable consideration expects to receive and include this in the transaction price, the amount expected to be received for the sale. IFRS 15 tələb edir ki, müəssisə o variable consideration-ın, yəni dəyişən ödəniş məbləğinin, yəni o endirim məbləğinin qiymətini düzgün təxmin eləsin. It expects to receive. Hansı ki, sən gözləyirsən ki, nə qədər pul qəbul edəcəksən. 10% endirim eləmişsən, 2000 dolar elədiyin satışa. Sənin qiymətin ya 2000 olacaq, sənin müştərindən asılı olaraq, ya 2000 olacaq, ya da 1800 olacaq. IFRS 15 səndən tələb edir ki, sən bunu dəqiq estimate elə gör, müştəri o endirimdən gələcəkdə istifadə edəcək, yoxsa eləməyəcək. Və satışını ona görə tanım. Bütün məsələ bundan ibarətdir. Yəni, IFRS 15-in deməyə çalışdığı fikir bundan ibarətdir. Therefore, if a business expects a discount to be taken, əgər müştərisə gözləyirsə ki, endirimdən istifadə ediləcək, then the variable consideration, either discount amount, should not be included in the transaction price. Ona görə də endirim qiyməti satışa daxil edilmir, əməliyyat qiymətin olaraq daxil edilmir. Therefore, revenue for the sale is recognized net of the discount. Ona görə də revenue-nu sən diskanta çıxmaq şərti ilə tanıyırsan. Conversely, də, yəni əksinə olaraq da, əgər gözləsən ki, müştəri istifadə eləyəcək, eləməyəcək endirimdən, eləməyəcəksə onda revenue-u tam olaraq tanıyırsan. Diskanta çıxmağa ehtiyac yoxdur. You don't have to worry about determining whether or not a business expects a customer to take up the discount as this will be stated in an exam question. Baxın, bu cümləni şey ikinci dəfə qeyd edir ki, sizə imtahanda veriləcək ki, yəni müştəri cash discount veriləndə sizə veriləcək ki, imtahanda müştərinin həmin o cash discountdan istifadə etməsi gözlənilir, yoxsa gözlənilmir. Yəni, revenue-nu düzgün qiymətləndirə biləsiniz deyə. Yəni, ona görə deyir, narahat olmayın siz. Exam focus point var. Bu exam focus point təkrardır. Bu important hissə təkrardır. İstəsəz oxuya bilərsiniz. Burada bir qəşəng söz var. Take up. Take up şalar. Accept an order. Yəni, cümləni oxuyum. If the customer subsequently doesn't take up the discount. Yəni, əgər sonradan müştəri endirim təklifini qəbul etmirsə. Yəni, təklifi qəbul etmək. Take up o mənəyə gəlir. Və yaxud not take up, təklifi qəbul etməmək. Bu mənəyə gəlir. Yəni, take up-ın başqa mənaları da var. Biz, belə deyim də, sizin üçün rahat olsun deyə onu tez bazar tərcümə eləmişəm orada ki, yəni, çaşdırmasın sizi. Ondan əlavə, burada nələrimiz var? Examining team have written a technical article entitled discounts last updated in November 2016. These expenses have from payment discounts are accounted for in accordance. So the article will help reinforce your knowledge of accounting for discounts.
Yəni burada belə deyim bir artikl var. Həmin artiklı tapıb araşdırıb oxuya bilərsiniz. Diskantlar, endirimlər haqqında hansı ki iOS Team-i tərəfindən hazırlanıb həyata keçirilmişdir. Hazırlanması. Ondan sonra burada bizim question-ımız var. Gəlin baxaq question-a. Bizə aşağıdakı informasiya verilibdir. Require prepare statement of proof SQL hesabatını hazırlamaq tələb olunur bizdən. See saw timber merchants for the year ended 31 Mart 2016. Deməli purchase at gross cost. Ümumi alış qiyməti 120-dir. Trade discounts received. Discounts received 4000-dir. Settlement discounts received. Əla. Cash sales bu qədərdir. Settlement discounts received 1500-dür. Ondan sonra bizim cash discountumuz hansı ki biz qəbul eləmişik. Trade discount bu qədər. Baxın, purchase price gross cost deyirsə, bu artıq nədir? Dediyim kimi, gross cost deyirsə, uşaqlar, bu olacaq bizim üçün list price, yadda saxlayın. Gross sales price və yaxud da gross cost of purchases olacaq list price. Ona görə də sən bu 120 mindən nə etməlisən? Sən bu 120 mindən trade discounta çıxmalısın. Purchase-ləri düzgün tanımaq üçün. Və sənin purchase-lərin olacaq nə qədər? Sənin purchase-lərin olacaq 116.000. Ondan sonra settlement discount-ımız var. Hansı ki bizə edilibdir. Həmin endirim. Settlement discount 1500-dür. Ondan sonra və settlement discount biz demişik ki cost of sales-dan çıxılır. Aydındır mı? Bizə edilən discounts all of it. Daha doğrusu discounts received. Settlement discounts received. Və yaxud cash discounts received. Cost of sales-dan çıxılır. Ondan sonra cash sales var. Cash sales 34.000-dir. Elədiyimiz nağd satışlar və credit sales 150.000-dir. Selling expenses var, administrative expenses-lər var. Gəlin görək nə formada hesablama həyata keçirilibdir. Bizim cash sales-lərimiz nə qədərdir uşaqlar? Cash sales-lərimiz 34 və nisə satışlarımız da 150.000. Total satışlarımız 184.000, hansı ki burada qeyd olunub. Ondan sonra, baxın burada qeyd olunubdur. Ondan sonra bizim purchase-lərimiz nə qədər oldu dedik. 120 min çıxılsın bizdən 120 min çıxılsın 1500 4000 daha doğrusu. Birinci növbədə trade discount. Ondan sonra yerdə qalan məbləğdən də 1500 çıxılır SPL hesabatını quranda. Və bizim əlimizdə qalır 114500 cost of sales. Ondan sonra gross profit oldu 69500. Sonra bizim əlimizdə 2 dənə expense var. Expenslərimiz nə qədərdir? 32.000 və 40.000. Onları da çıxırıq və əlimizdə zərər qalır uşaqlar. 2500 loss-la dilimizi başa vururuq. Və salam, bu misalın da həlli bu qədər. İzan focus point. Bu insanı oxuyun zəhmət olmasa. Çətin bir şey yoxdur. Təkrar eyni şeyləri deyil. Ondan sonra bizdə nələr var? Baxaq. Supplier statement, yəni təchizatçının bizə göndərdiyi statement. Supplier will usually send a monthly statement. Statement yadınızdadırsa, biz sizlə chapter 4-də keçmişdik bunu və demişdik ki, statement elə bir source dokumentdir ki, orada onu supplier sənə göndərir və orada aylıq olaraq, həftəlik olaraq və yaxud illik olaraq deyək ki, qarşılıqlı sənə satdığı malları və sənin ona elədiyin ödənişləri göstərir. Yəni, üzləşmə həyata keçirdir səndən. Və həmin üzləşmədə sənə statement adlanır. Bunu financial statementdən səhv salmayın. Financial statement double entry sistemin ən sonuncu mərhələsidirsə, statementlər double entry sistemin ilkin mərhələsidir. Yəni, search dokumentdir. İndi, burada da hər şey qeyd olunur. İndirimlər qeyd olunur. Qəbul edilmiş ödənişlər, kredit notlar varsa onlar qeyd olunur, invoice, buraxılmış invoice-lər qeyd olunur aylıq olaraq, məsəl üçün. It is vitally important, yəni həyati önəhəmiyyətə sahibdir that these statements are compared to the supplier's personal account in the payables ledger. Yəni payables ledger də, payables ledger, biz payables ledger deyəndə, baxın, yəni double entry sistemi nəzərdə tutmuruq, list of balances-ı nəzərdə tuturuq. Və hər bir supplier-in üçün sənə bir dənə ledger olur, həmin supplier-in adına. Onu sənə elədiyi bütün satışları orada qeyd edirsən. Və o ledger-lə supplier-in sənə göndərdiyi statement-i tutuşdurursan qəşəyə və qarşılıqlı olaraq
üzləşməni həyata keçirdirsiniz. Any discrepancies need to be identified and any errors corrected. Nəsə bir uyğunsuzluqlar olsa, fərqlər olsa, onları tapırsınız və düzəldirsiniz. Bu qədər. Statement of account is reproduced below. Account is reproduced below. Yəni statementin hesab aşağıdakı formada olur. Statement of account. Gördüyünüz kimi, baxın burada hansı tarixdə alınıb, nə qədər endirim edilibdir, bla bla bla, onların hamısını qeyd edib. İstəsəz baxa bilərsiniz. Mən göstərim çatmır. Nə yalan deyim. Ondan sonra payables ledger. Bu da belə deyib. Bu bizim list of balances-də həmin supplier-in adına yaratdığımız individual account-dur və onu bizə elədiyi bütün alışda, satışlar buradadır hamısı. Bu bizim özümüzdə olandır. Yəni baxın uşaqlar. Bax burada olandır. Personal account-larda individual account-udur həmin təchizatçının. Bu isə yuxarıdakı isə bu təchizatçının bizə göndərdiyi hesabatdır. Statement. Belə bu işin üzləşməsini həyata keçirirsiniz. Xoşunuza nə gəlmirsə onu tapırsınız, aydınlaşdırırsınız. Məsələn problemi həll edirsiniz. Burada nə yazır? The payables ledger of Finstar shows a balance due to picket of 337 while Finstar statement shows a balance due to 847.86. Mən arada belə bir fərq tapmışsınız və sizi təbrik edirəm. Artıq sizə düşən nədir bir mühasib olaraq? Bu fərqi tapıb aradan qaldırmaq. Bunu da heç belə sarı ilə qeyd eləməyə ehtiyac yoxdur məncə. Supplier statement reconciliation. Yəni üzləşməni nə formada həyata keçirdirsiniz? Linda wants to be sure that her payables ledger record for Pickett is correct and so she prepares a supplier statement reconciliation. Qısası supplier statement reconciliation hazırlayır ki, yoxlasın ki öz supplier ilə belə deyə hesabatı, özünün hesabatı düz gəlir, özünün entry-ləri düz gəlir, rekordları yoxsa yox. Step 1, 4 mərhələli bir proses olacaq bu. Birinci addımda biz ne edirik? Tick off the items which appear in both the statement and the payables ledger. Həm hesabatında, həm də belə deyək, statementdə, supplier sənə göndərdiyi statementdə, həm də sənin payable ledgerində olan eyni itemları işarələ. Step 2. Agree the opening balance on the supplier statement. Supplier'in statementindəki opening balansla belə deyək. Qəbul edin. Üçüncü addım nədir? Allocate payments to invoices after allowing for any credit notes. Elədiyin ödənişləri həmin o statementdəki invoice-ləri allocate edirsən. Dördüncü mərhələdə də identify differences. Identify differences yəni fərqləri müəyyən et. Davam edək, example üzərindən gedək. Linda applies the above steps. Birinci stepdən inir. The common items have been ticked off on the statement and payables ledger. Əla, nə gözəl. Step 1 həyata keçirilibdir. Eyni olan itemları seçmişik. The balance brought forward consists of three invoices. Baxın, opening balance, yəni 492, bu 3 dənə invoice-dən ibarət. Buna biz geri qayıdıb baxa bilərik, yadınızdadırsa. Baxın, bu payable ledger-dir, səhv eləmirəmsə, payables ledger-dir və göndərilən statement-ə fikir verin. Orada da opening balance ayın 4-ündə nə qədərdir? 492-dir və ayın 4-ünə qədər də bizə gələn invoice-lər payables ledger-də, baxın, biz bu formada qeyd eləmişik, cəmi 492 veribsə. Davam edirik və opening balansı, biz burada nə edirik və opening balansımız bizim düz gəldi. Ondan sonra davam edə bilirik. Üçüncü mərhələyə keçirik, allocation-ı həyata keçirdirik. Üçüncü mərhələdə invoices, bu ikisi ödənibdir. Baxın, bu iki invoice ödənibdir. 4 mayda was part of the payment. 33.04.33.06.0 Gəlin o invoice-lərə də baxaq. Yəni bu iki invoice deyir ki, ödənibdir. 300
70, 350, 350 ve ve bir de bizde ne var? 61 var. İkisi bir yerde ne verir? 412. Bəli. Payment olub da ayın 5'i. Burada gördüğünüz kimi. Ya bunu qeyd eləyək. Bu ikisinin paymenti olub da ayın 5'i. Ne güzel. Ondan sonra bir tane de part payment olub bize bildirir. Al, görək o part payment nedir? 34114 ise part 28 mayda yarımsıq ödənibdir. 34114. Gəlin baxaq 34114 hansıdır bizdə? 34114 80.5 bu 28 mayda yarımsıq ödənibdir. Wow. Ama ödəniş məbləği də biraz çoxdur ha. Baxaq görək. Daha doğrusu özümdən düzgün oxuyaq. Was part of the payment of 28 may. Yəni 28 maydakı ödənişin bir hissəsi, yəni 117.77 ödənişin bir hissəsi 80.05-i bizə verir nəyi? Yəni bir hissəsi elə bil ki bu olubdu. Ya onda biz nə edək uşaqlar? Gəlin biz buradan tapaq görək artıq ödənilən hissə nə qədərdir? Onda 117 nöqtə 77-dən çıxaq nəyi? Çıxaq 80.05-i. 80.05 bizə verir nə 37.72. Aha. Bu 37.72 nəyə oxşuyur görəsən? İzinə düşək 37.72-nin bu bizim payable ledgerimizdir. Bunu da ödəmişik. Bunu qeyd eləyək burada. Bunu da ödəmişik. Bunu buradan qeyd eləyək. Bunun içində biraz da ödəniş qalıbdır. Gəl biraz geri qayıdaq. Burada supplier-in mənə göndərdiyi statement budur. Yəni bu məbləğin hamısı ödənibdir. Sonra isə baxaq. Ben bu 129. 129. Burada bizdə var. Gördüyünüz kimi invoice kimi qəbul eləmişik bunu. Sonra ödəniş öz yerində, ödəniş OK-dir. Sonra 22-lik invoice var. 22-lik invoice, baxaq görək supplier bizə göndəribmi? Aha, burada 22.72. Sonra bizdə nə var? 22.72. Yəni qəpiyin burada qeyd edib uşaqlar. Burada da qəpiyin, baxın burada qeyd edib sent olaraq. Sonra 394. 394. Görək bizdə var burada. 394. Aha. 394.95 sent. Ondan sonra 64 ödəniş. Bu 412-ni qeyd elədiyi bu heç öz yerində. Yəni əvvəldən qeyd elədik. 64.4 ödəniş. Bu da OK-dir. 412 də OK-dir ödəniş. Ondan sonra bu supplier statementidir. Sonra 392 gəlir. 392.78. Bu 107.64 var burada. 107.64 ödəniş olunubdur. Bizdə də burada var idi. 107.64. Daha doğrusu o ödəniş məsələsi ki var idi. O 117-nin içində idi. 117 doesn't show the payment 117. Görək hansının içində olubdu. 28 maydakı ödəniş 117-dir. Eləmi? Hala. Deməli bizdə burada 117-ni mən silirəm. Hər ehtimala qarşı. Eyni olanları götürürəm. 64.4 ödəniş burada var. Və eyni zamanda 64.4 ödəniş burada da var. Burada invoice var 392-lik və hansı ki uzlaşmır. Burada da ödəniş var. 117-lik hansı ki bura ilə uzlaşmır. Düz gəlmir. İndi baxaq görək fərq nəyə görə yarana bilər. Biz bu payment ayın 28-idir. O öz yerində. Onu yaddan çıxartmayaq. Və burada bir invoice var. Yəni uzlaşmayan 343.92. Məbləği 392-dir. Bunu yadda saxlayaq. Görək 343
92 haqqında danışır mı burada? Bəli, 343.92 haqqında danışır və həmin ödəniş haqqında da danışır, 117. Deyir ki, pick a statement doesn't show the payment of 117. Düz deyir, çünki bu 117 məbləğ haradaydı? Bu 117 məbləğ hesablı error statementində deyildi, yadınızdadırsa. Bu 117 məbləğ bizim payable ledger'də idi. Və sonra deyir ki, however, this is reasonable as the check was probably still in the post. Deyir, ola bilər ki, yəni check, yəni ödəniş çeki də yəni biz ödəmişik pul, amma gedib elə bir ki, çek hələ postdadır da, gedib çatmayıbdır bizim müştərimizə, supplierimizə. Ona görə onlar o 117 ödənişi göstərməyibdilər. The statement also shows an invoice, bizim invoice-i. Statementdə göstərilən bu invoice isə bizdə yoxdur. Which is not in payables ledger. This is surprising. Bu, belə deyək də, təəccüblüdür. Finstar needs to check if the invoice has been received. Yəni, customer olaraq biz nə etməliyik? Purchase debuka baxmalıyıq və həmin invoice-i check eləməliyik. Həmin invoice gəlib, yoxsa gəlməyib. If so, has it been posted to the wrong account? If it has not been received, Linda will need to contact Picket and ask for a duplicate. Yəni, gəlməyibsə əgər biz o invoice hələ də, biz onda o invoice-in duplikatını istəyəcəyik. Və beləcə problemləri aradan qaldırmış olacaq. Balance per supplier statement, supplier statementindəki balans budur. 117.77 ödənişi sıxdıq. Və eyni zamanda da burada nəyə çıxırıq? 392.78 bizə gəlib çatmayan invoice çıxandan sonra bizdə payables ledger-də qalan balans 337.31 olur, uşaqlar. Baxın, bu balansı verir. Yəni aradakı fərq 2 dənə şeydir. 2 dənə o invoice-lərin biri invoice-dir, biri də ödənişdir. Onların səbəbinin də nə ola biləcəyini biz analiz elədik. Burada isə the reasons for reconciling items. Yəni, itemları üzləşdirməyin səbəbləri. Reconciling items may occur as a result of the following items. Yəni, aşağıdakı itemların nəticəsi olaraq reconciliation həyata keçirilir. Reconciling item, payments in transit. Məsəl üçün, ödənişlər transitdə hələ yolda ola bilər. Aydındır mı? Hələ gedib çatmaya bilər. Bunun təsiri nə olacaq? A payment will go in the payables ledger when the check is issued or when a bank transfer instruction is made. Bank transfer instruction is made. Ödənişi sən payable ledger-də qeyd edirsən, öz payable ledger-ində də, yəni çıxırsan ödənişi, aydındır mı? Paymentini göstərsən və öhdəliyini azaldırsan. Ancaq həmin o çek gedib sənə supplier-ə çatmamış ola bilər. There will be delay, ləngimələr ola bilər. Postal processing, yəni əməliyyatla bağlı və yaxud postla bağlı, poçtla bağlı yəni. Before this payment is entered in the records of the supplier, yəni supplier-in rekordlarına daxil edilməzdən əvvəl ləngimələr ola bilər. Any statement of account received by post will also be out of date by the length of time taken to deliver it. Və burada qəşəng bir şey deyil. Deyir ki, tutalım, supplier sənə statement göndərəndə, onu postla göndərsə, postdakı ləngiməyə görə o statement öz effektivliyini itirir. Yəni, necə deyək, zaman aşınmasına məruz qalır da, o statement gəlib çatana qədər ola bilər aranızda artıq bir neçə dənə də əməliyyat həyata keçirilmiş olsun. Və bunlar vaxta görə əmələ gələn fərqlərdir, timing differenslərdir. Və baxaq görək, başqa reconciliation nəyə görə həyata keçirmək lazımdır? Omitted invoices and credit notes. Yaddan çıxmış invoice-lər və credit notlar, yəni geri qaytarmalar. Invoices or credit notes may appear in the ledger of one business, but not in that of the other due to error or omission. Yəni, ola bilər ki, geri qaytarmalar olsun, invoice-lər yaddan çıxarılmış olsun, yəni müəssisələrdən birində bu olsun, birində olmasın. Aydındım. Ona görə fərqli əmələ gələ bilər. However, bununla yanaşı, the most common reason will be a timing difference in recording the items in the different ledgers. Bununla yanaşı, yenə də əsas fərqlər, uşaqlar, zamanlama fərqi olacaq. Bu öz yerində. Sonra, bu bizdə başqa nələr var?
errors. Digər errorlar da var. Digər errorlara görə addition errors can occur particularly if a statement of account is prepared manually. Belə deyir, statementi hazırlayanda orada elə bir ki əlavə, nəyəsə səhv əlavə edə bilərlər ora. Invoice, credit note or payment amounts can be misposted. Yəni invoice məbləği, credit note məbləği, ödəniş məbləği səhv qeyd oluna bilər. Regular reconciliation of supplier statements will minimize the possibility of missing such errors. Yəni müntəzəm olaraq reconciliation həyata keçirilsə, bu cür səhvlərin mümkünlüyü minimuma endiriləcək. Ondan sonra bizdə nə var? 3-cü sectiona keçirik. The operation of control accounts. Axır ki, control accountlara keçdik nəhayət. The most important control accounts are those for receivables and payables. They are part of the double entry system. Ən əsas bizə vacib olan control accountlar, baxın bu ikisi də receivable və payable control accountları. Biz demək olar ki, ümumiyyətlə, yəni control account deyəndə ağlımıza ilk üstə birinci növbədə bu gələcək. Example accounting for receivables. Aha, receivable-lardan bağlı example-ımız var. Yəni oxuya bunu. You might still be uncertain why we need to have control accounts at all. Ola bilər ki, səndə biraz şübhə olsun ki, niyə görə biz control account, bizim niyə görə control accountumuz olmalıdır? Niyə görə deyən yani control accountun mənası nədir? Before turning our attention to this question, it will be useful first of all to see how transactions involving receivables are accounted for by means of an illustrative example. Diqqətimizi bu suala yönləndirməzdən öncə açıqlayıcı bir example vasitəsi ilə, yəni izah edici bir example vasitəsi ilə receivable-ları özündə ehtiva edən əməliyyatların necə account edildiyini, yəni necə hesablandığını görək. Başlayaq. Reference numbers are shown in the accounts to illustrate the cross-referencing that is needed. And in the example, ümumiyyətlə, yəni, belə deyək, referans nömrələri deyilən bir şey var. Uşaqlar, əgər siz, belə deyim, əməliyyat sistemində hansısa bir mühasibatlıq proqramında işləyirsinizsə, böyük ehtimalla rast gəlmiş ola bilərsiniz bu referans nömrələrə. Referans nömrələr hesablarda görsənir, hansı ki, onlar bizə cross-referencingi, yəni çarpaz istinadı bizə göstərə bilmək üçün belə deyək, bizə göstərə bilmək üçün var. Məsəl üçün, reference numbers beginning CDB, yəni CDB ilə başlayan referans nömrələri sales daybook-a istinad edir. Ondan sonra receivables ledger-ə istinad edənlər RL-lə başlayır. Ondan sonra nominal ledger-ə istinad edənlər NL-lə başlayır. CB ilə başlayanlar da cashbook-a, məsəl üçün, istinad edir. Bundan əlavə, baxın, burada example var. Gəlin bu example üstündən gedək və danışdıqlarımızı daha dərindən başa düşməyə çalışaq, nümunə üzərindən. At 1st July 2012, the outer business company, OBC, had no trade accounts receivable. Yəni, belə qəbul edək ki, ilin əvvəlində receivable yox idi. During July, the following transactions affecting credit sales and customers occurred. Yəni, əməliyyatlar credit sales-ləri təsir edir və bizim müştərilərimiz əmələ gəlir. OBC offers its customers a settlement discount 10% if they pay within 7 days. Hər 7 gün ərzində ödəniş eləsələr 10%-lıq biz olaraq cash discount, yəni settlement discount yazıb digər adı ilə cash discount tətbiq eləyirik. 3 yol invoiced Arnold for the sale on credit of hardware goods $100. Orbs expects the customer to take up the settlement discount. Arnold'a $100'lık invoice kesmişik, belə deyim, satış eləmişik, nisiyə satış daha doğrusu və gözləyirik ki, o bu diskantdan istifadə eləsin. Onda nə eləmək lazımdır? Bunu 90 olaraq satışa daxil eləmək lazımdır. Çünki biz gözləyirik ki, müştəri diskantdan istifadə eləyəcək, yəni təşrifi qəbul eləyəcək. 11 EU invoiced Backshow for the sale on credit electrical goods $150'lıq da Backshow'ya satış eləmişik və gözləyirik ki, o da bu belə deyək, endirimdən istifadə eləsin. Deməli, bunun da 90%-ni götürəcəyik.
Ondan sonra 250 dollarlıq bir satış eləmişik. Hansı ki gözləmirik ki diskontdan istifadə eləsin. Onda nə edirik biz? 250-ni olduğu kimi satış olaraq qəbul edirik. Ondan sonra on yıl received payment from Arnold 90 in settlement of their debt in full. 90 having taken the permitted discount on for payment within 7 days. 90 dollar pul qəbul eləmişik. Baxın bu Arnold'dan və satışımız da 90 oldu. Vəssalam. Məsələ bağlandı. Ondan sonra 150 dollar pul qəbul eləmişik Backshow'dan. Hansı ki diskontdan istifadə eləməyib. Onda satışımızı biz 150 olaraq qəbul edəcəyik. Hansı ki biz birinci o satışı tanıyacaqdıq. 135 olaraq tanıyacaqdıq. Və Backshow gecə ödəniş elədiyinə görə artıq istifadə eləmədiyi diskontu biz təzədən satış olaraq tanıyırıq. Və bu 150-nin hamısı bizim satışımız olur. Ondan sonra 28 iyulda payment 250 dollarlıq payment qəbul eləmişik. Hansı ki heç ondan belə deyək. Cloning. Hansı ki cloningdən biz gözləmirdik ki bizim endirimimizdən istifadə eləsin. Yəni bu da olduğu kimi qalır. Sadəcə olaraq bir dənə bu 150-də dəyişiklik olur 2 dəfə. Birinci dəfə diskontu eləyirsən. 110, 135 olaraq tanıyırsan. Sonra isə əvvəlki vəziyyətinə qaytarırsan. Niyə görə? Çünki gec ödəniş edilibdir. Ondan sonra bizdə account numbers are as follows. Yəni, account nömrələri aşağıdakı kimidir. Baxın, Arnold'un account nömrəsi receivable ledger'dir. Gördüyünüz kimi, RL ilə başlayır. RL 4, personal, Backshow'da o da receivable ledger'dir. Cloning'de de həmçinin receivable ledger'dir. Ondan sonra bizdə Receivable Control Account var. NL6. Görə bu hardan gəldi. Ona qədər isə satışlara baxaq. Biraz geri verək. Daha yaxşı başa düşə bilmək üçün. Görək burada nələr var idi. Bu receivable-lar hamısı məntiqlə gedir haraş olar. Receivable Control Account-a. Əlbəttə ki. Və o da NL-dan başlayır. Ondan sonra bizdə nominal ledger-də satışlar var, sales-lar var. Yəni sales account-u nominal ledger-dədir. Receivable control account-u həmçinin nominal ledger-dədir. Ona görə NL-dan başlayır. Ondan sonra bizdə də cashbook var. O da cash-in cəmi də, cash account-u da məntiqlə nəticə etibarilə nominal ledger-də olur. Ondan sonra bizdə nələr var şuralar? OBC expects Arnold and Backshow to take up the discounts. Therefore, revenue for their sales should be recorded net of discounts. Backshow'un Arnold'un böyle de indirimden istifade edeceğini gözlediğimize göre bu 100'den 10 çıxırıq, 150'den de 15 çıxırıq ve satışımızı bu ikisini cəmi olarak tanıyırıq uşaqlar. Birinci, en başta satışımızı o formada tanıyırıq. Ondan sonra devam edeyim. Burada başka neler var? Cloning ise gözlemliyor. Ona göre satışımızı 250 olarak tanıyırız. Bizim cemi satışımız bize verir bu üçünün cemi kadar. Burada da analizi var. Hardware'den elektrikin, elektrik alın. Hardware'den yani satışların özünün de analizi var burada. Neye göre satış eden bir şey. Cemi satışlarımızı ise bize 475 verir. Ondan sonra not var. Burada personal accounts and receivables ledger are debited on the day the invoices are sent out. Deməli, personal account da, receivable ledger da satır, invoices, göndərildiyi gündə debit edilir. Yəni, invoice nə vaxt göndərsənsə, o vaxt debit edirsən. The double entry ledger accounts might be made at the end of each day. Yəni, ledger accountlarda ikili yazılış hər günün sonunda həyata keçirilməlidir. Week or month. Aylıq və yaxud həftəlik. Here it is made at the end of the month by posting from the sales day book as follows. Burada bu belə deyək də ayın sonunda həyata keçirilibdir. Sales day book-da post edilərək daha doğrusu sales day book-dan yəni post edilərək sales day book-dan hara gedir informasiya? Əlbəttə ki nominal ledger aşağı olur. Gedir həmin məbləğlər nominal ledger-də oturur.
Və nominal ledgerdə bizim məbləğlərimiz debit, receivables control account-a gedir cəmi 475, credit sales-lərdə cəmi 475 verir. Sadəcə olaraq sales account-ları, sales-ləri biz fikir verin analiz eləmişik. 340 hardware satışına görədir, 135 isə elektrik satışına görədir. Tamam eləyirik. Burada görək nə məsələlər var. Satışları bu formada biz analiz elədik. Burada cashbook-da qəbul edilən pullara baxaq uşaqlar. Cashbook-da biz qəbul eləmişik nə? 90-ı tamı tamına qəbul eləmişik. Ancaq biz 135 gözləyirdik. Ancaq biz 150 qəbul elədik. Elə deyil. Niyə görə? Çünki gec ödəniş edildi və endirimdən istifadə edilmədi. Və yaxud endirimdən istifadə edilmədi. Onda bu 15 ödəniş qəbul istifadə edilməmiş diskant olaraq düşür bura. Fikir verin. Bu da 135. Bizim satışımız cəmi bizə nə verəcək? Qayıdacaq 150 verəcək. 250-də olduğu kimi uşaqlar. İndi davam edək. Görək bizim nəyimiz var. Fikir verin, baxın, sales electrical var. 15. Nə olur? Bu sales electrical bizim təzdən həm receivables-ımız olur, həm də satışımız olur. Yadda saxlayın. Daha doğrusu belə deyək. Burada görün necə yazıbdır. 490 pul qəbul yazıb. Hansı ki, bu 490 içində bu 15 də var. Və 475 idi də bizim satışlarımız yadınızdadırsa. 475 pulun hamısı qəbul olunub deyə bizim receivable control account kredit edilir. Və eyni zamanda da artıq qəbul elədiyimiz 15 dollar pul var. Onu da credit sales olaraq yazıb satışları artırır. Həqiqətən də çox qəşəng məntiqdir. Bilirsiniz necə? Elə bil ki, əslində burada double entry 15 olmasaydı double entry belə olacaqdı. Debit 475 cash at bank. Yəni bu 475 olmalıdır. Credit receivables 475, hansı ki, əvvəlcədən tanımışdım. İndi 15-i də əlavə qəbul elədiyimizə görə o 15-in debitini cash-də tanıyırıq. Kreditini isə satışda tanıyırıq uşaqlar. Baxın bu formada. Burada not var. Deyir ki, the personal accounts in the receivables ledger are memorandum accounts because they are not a part of double entry system. Personal accountlar, belə deyək, personal accountlar memorandum accountlarıdır. Hansı ki, mən bunu qeyd eləmişdimsə, yadınızdadırsa. Baxın, yenə də deyirəm, biz əgər receivables deyirik, ledger deyiriksə, receivables ledger deyiriksə, personal accountlar deyiriksə, memorandum accountlar deyiriksə, onda söhbət double entry sistemindən getmir. Bunu bir mənalı olaraq bu cümləni də həmçinin not eləyin özünüz üçün uşaqlar. Receivables ledgerlar. Yəni orada kontrol sözünü görmüşsünüz, o double entry sisteminin bir partı deyil. Burada memorandum receivables ledger yazıbdı. Baxın, backshow, cloning filan. Oxuya bilərsiniz. Əgər oxumaqda çətinlik çəkirsinizsə, əgər bu T accountları, onda məsləhət görürəm, qaydası chapter 4-də orada T accountlar hissəsinə qulaq asasınız. Ondan sonra qayda bu hissəni oxuyasınız. Nominal ledger-də necə olur? Yəni, double entry hissəsi. O da bu formada belə. İndi, davam edək. Burada bir cümlə var. Bunu qaçırtmayaq. The trial balance. Bu, trial balance-dir, yəqin ki, sınaq balansıdır. Gördüyünüz kimi, balansları çıxardır ən sonda bizə. Cash buradadır. Ondan sonra satışlar buradadır. 151. Fikir verin, elektrik satışı 150-dir. 135 olmalı, 150 oldu. Gördüyünüz kimi. Ondan sonra, the trial balance is shown here to emphasize the point that a trial balance includes the balances on the control accounts, but excludes the balances on the personal accounts in the receivables ledger and payables ledger. Deməli, sınaq balansı burada qeyd edilib nəyə görə? Bir şeyi vurgulamaqdan ötürü, bir pointi vurgulamaqdan ötürü. Hansı ki, o point bizə nəyə göstərir? O nüans bizə nəyə göstərir? Sınaq balansı kontrol accountların qalıqlarını göstərir. Ancaq personal accountların qalıqlarını bizə göstərmir. Və yaxud belə deyək, receivable ledgerlərin, payable ledgerlərin qalıqlarını göstərmir. Sınaq balansı bizə kontrol accountların qalığını göstərir, uşaqlar, qalıqlarını. Bunu bir mənalı olaraq bir dəfəlik zeyninizdə bir yerə yazın.
Accounting for payables. Payable'ların account edilmesi. If you are able to follow the example above dealing with the receivables control account, you should have no difficulty in dealing with similar examples relating to purchase payables. Kısası, yukarıdaki example'la əlləşib vuruşabilirsənsə, onda receivable control account'la bağlı da receivable control account'ını belə başa düşə bilirsəniz, onda payable'ları, payable control account'ı başa düşmək sizin üçün problem olmayacaq. If necessary, refer back to revise the entries made in the purchase day book and payables ledger personal accounts. Əgər deyir, vacibdirsə sizin üçün, onda qayıdıb çək edə bilərsiniz. Mən də sizə deyirəm ki, əgər double entry-ni oxumaqda probleminiz varsa, onda qayıdın chapter 4-ə. Chapter 4-ü bir yaxşıca təkrarlayın. Ondan sonra qayıdın bura. Başa düşəcəksiniz. Entries in control accounts. Control account-lardakı entry-lər, receivable control account-da hansı entry-lər var? Baxaq, typical entries in the control accounts are listed below. Yəni, control account-dakı tipik daxil etmələr aşağıda qeyd olunub. Reference GNL indicates that the transaction is first lodged in the journal before posting to the control account and other accounts indicated. Burada GNL yazılıbsa əgər, əgər GNL deyə vurğulanıbsa bir referansı əgər hansısa bir entry-nin GNL-dirsə, onda belə çıxır ki, həmin entry çalır. Harda göstərilibdir? Birinci növbədə göstərilibdir jurnalda. Birinci növbədə jurnalda göstərilibdir. Və yaxud digər accountlarda göstərilibdir. References CRDB and PRDB are to sales returns and purchase returns day books respectively. CRDB açılışı nədir? Sales returns day bookdur. PRDB-nin açılışı isə Purchases Returns Daybook-dur. Belə deyim, bu çox da vacib deyil bizə, yəni özünüzə çox da dərd eləməyin bu hissəni. CRDB, PRDB, yəni qısaltmaları özünüzə çox da dərd eləməyin burada. Bizə çox da vacib deyil bu, inanmıram ki, imtihanda da çox vacib olsun. Sizə nə vaxtı vacib ola bilər? Hansısa bir, belə deyim, mühasibatlıq proqramında işləyəndə, çarpaz yazılışları başa düşmək istəyəndə sizin üçün vacib ola bilər, bəli. Orada artıq belə deyim, tutalım gedib hansısa bir şirkətin hesablarını audit edirsinizsə, onda siz debit kreditlərin haradan hara hərəkət elədiyini görə bilməlisiniz. Orada çarpaz oxumağı bacarmalısınız. Onda artıq bunlar sizə lazım ola bilər. Ancaq nə məlum ki, imtihanda elə çətin bir sual düşə bundan bağlı. Nəsə qeyri-adi bir sual düşə. Receivables Control Account. Aha, Receivables Control Account-un fikir verin. Opening balansı BD-də, yəni kreditdə olur. BD-si, daha doğrusu debitdə olur. Burada isə kreditdə də var. Baxın, if any, əgər varsa. İndi bu hansı hallarda olur, bunu sizə deyim. Baxın, ola bilər ki, sizin opening balansı bilirsiniz. Bunu bilirik. Bu 7000-i. BD-ni biz bilirik. İndi, bu 200 var ya burada. Bu 200 isə biz bilmirik uşaqlar. Bu 200 nədir? İndi izah edeyim sizə. Hərdən olur ki, müştəri sizə ödəniş edəndə artıq ödəniş edir. Yəni artıq müştəri sizə borclu olmur, siz müştəriyə borclu olursunuz. Və müştərinə ödəməli olduğunuz pulu digər alacaqlarınızla qatışdırmamaq üçün götürüb receivable control account-un kredit tərəfində qalıq saxlayırsınız. BD olaraq. Sonra isə bu 200 ödənişi buradan sizə artıq ödənişi buradan təmizləmək üçün siz müştəriyə ödəniş eləməlisiniz axı. Siz müştəriyə ödəniş eləyəndə pulunuz çıxır, kredit cash verirsiniz. Debit tərəfi isə gəlir receivable control account-a düşür ki, bu 200-ü buradan silsin. Çünki 200 kreditdə qalıb. Fikir verin. Ona deyirlər cash paid to clear credit balances. Baxın o budur. Cash paid to clear credit balances. İndi ümid edirəm, cash pay to clear kredit balansının nə olduğunu bildiniz artıq və aynı sonunda sizin həmin müştəriyə nə qədər borcunuz qalacaq? Sizin həmin müştəriyə $90 borcunuz qalacaq. Ondan əlavə, davam eləyəyində uşaqlar, baxın, o da CD olaraq əks tərəfə gəlib düşür. Görürsünüz, $90 borcunuz qaldı həmin müştəriyə. Davam edirik. İndi, dishonored bills or checks. Yəni, dishonored bills nədir? Dishonored bills saxta çeklərdir.
hansı ki o sizin alacağınızı artırır. Niyə görə artırır? Birinci, çünki siz o çəki qəbul edəndə götürüb receivable-ı azaltmışdınız ki, ay mən pulumu verdilər. Ancaq sonra görürsünüz ki, həmin çək saxtadır. Ona görə əməliyyatı məcbur tərsini nəzər edirsiniz və receivable-ı yenə artırırsınız. Receivable-ı yenə artırırsınız və cash-ınızı azaldırsınız uşaqlar. Receivable artırıb cash-ınızı azaldırsınız. Tərsini əməliyyat nəzər edirsiniz. Ona görə dishonored check sizin receivable-ınızı istər istəməz artırır. Bu öz növbəsində. Bundan əlavə bizdə nələr var? Sales, satışlar, əlbəttə ki, nisiyə satışlar. Baxın, satış, nisiyə satışlar bizim receivable control account-un debit tərəfinə düşür. Cash received, yəni müştəri sizə pul ödəyəndə sizin receivable-ınız azalır deyə kredit tərəfə düşür. Ondan sonra interest charged on over the on late paid accounts. Bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, müştəri sizin pulunuzu gecə ödəyəndə siz həmin müştəriyə faiz tətbiq edirsiniz. Alacağınız tutalım 5000 manat idisə, olur 5500 manat. Bu 500 manatda bax bu interest charged on the late paid accounts-dur. Bu sizin alacağınızı artırır. Ondan sonra bizdə var return inwards from customers. Müştəri malı sizə geri qaytaranda uşaqlar, müştəridən alacağınız nə olur? Müştəridən alacağınız azalır. Və müştəridən alacağınız azalırsa, o zaman nə edirsiniz? Kredit tərəfə entry verirsiniz. Sonra irrecoverable debts. Irrecoverable debts birbaş silinən borclardır. Yadda saxlayın bunu. Irrecoverable debts receivable control account-a düşür. Ancaq allowance-lar isə düşmür. Niyə görə? Çünki allowance sözü ayrıca bir account-dur uşaqlar. Yəni account-u account-un içində yazmayın. Ağlı hərəkət deyil. Irrecoverable debts isə deyirik, başqa bir şey demirik isə onda birbaşa silinən borcları başa düşürük uşaqlar. Bunu yaddan çıxartmayın. Bu belə. Davam edirik. Not opening credit balances are unusual in the receivables ledger receivables control account. Opening credit balanslar receivables control account üçün belə deyim, unusual-dır. Yəni belə deyim, normalda görməyə alışmadığımız bir şeydir. Hansı ki, baxın, bundan danışır, bu 200-dən danışır. They represent customers to whom the business owes money. Onlar, belə deyim, bizim borclu olduğumuz, bizə yox ha, bizə borclu olan yox, bizim borclu olduğumuz müştəriləri göstərir. Probably as a result of the overpayment of debts. Hansı ki, bizə pulu artıq ödəyiblər və yaxud or for advance payments of debts for which no invoices have yet been sent. Hansı ki, bizə əvvəlcədən pul ödəyiblər. Əvvəlcədən pul ödəyiblər və bu da necəsi olubsa gedib belə deyək də receivable-da bizə borcumuz görsəniz. Nəinki alacağımız. Davam edək. Payables Control Account. Payables Control Account da bizim öhdəliklərimizi göstərir və normalda kreditdə olur. Onun balansı, opening balansı kreditdə olur. Ancaq gördüyünüz kimi, eynən receivable-da olduğu kimi necə ki, müştəri bizə artıq pul ödəyir. Ola bilər ki, biz də təchizatçıya artıq pul ödəyək. Və təchizatçı da neynəsin uşaqlar? Həmin pulu bizə geri qaytarmaq üçün ödəniş eləsin. Və bu da cash received clearing debit balansı olacaq. Ona görə bu payable-ı artırır normalda. Məntiqlə tərsinə əməliyyatlar olur bunlar. Ondan sonra biz pul ödəyiriksə müştəriyə, daha doğrusu təchizatçıya, onda bizim alacaq öhdəliyimiz azalır. Debit də entry veririk. Alışlar, əlbəttə ki, kredit purchase-lərdən söhbət gedir burada. Kredit purchase-lər nə edir? Bizim öhdəliyimizi artırır. Interest paid on overdue accounts. Bu nədir uşaqlar? Əgər biz öz təchizatçımıza gec ödəniş edəyiriksə, onda təchizatçı bizə faiz kəsir və bizim də həmin faiz məbləği qədər təchizatçıya olan borcumuz artır. Kreditdə entry veririk. Discounts received. Belə deyim, bizə endirim edirsə, əgər bizim supplierimiz, onda bizim təchizatçımıza olan borcumuz azalır. Ondan sonra return outwards to suppliers. Müştəriyə malı geri qaytarırıqsa, onda deməli borcdan da söhbət gedə bilməz və debitdə entry veririk. Ondan əlavə heç nə. Əlavə bitdi. Burada da not var. Yəqin ki, bu notda debit balanslar haqqındadır. Yəni, bu 70 haqqındadır burada. Aha, sonra bizdə nələr var? Baxaq. Posting from the journal to the memorandum receivables or payables ledger and the nominal ledger may be affected at the same time
as in the following example. Jurnaldan memorandum accountlara, receivable payable ledgerlere ve nominal ledgerə entry edən zaman hər ikisi eyni vaxtda effektdir. Yəni təsir olur. Hər ikisində təsir ola bilər bunun. As in the following example, aşağıdakı example-dakı kimi VRC cloning has returned goods within the sales value of 50. Hansı ki cloning malları bizə geri qaytarıbdır. 50 dollar dəyərində. Ona görə biz satışları nə edirik uşaqlar? 50 debit edirik. Aydındır mı? Ondan əlavə receivable-larımızı, alacaqlarımızı 50 kredit edirik. Yəni biz həm 50 dollarlıq mal geri qaytarılırsa. Eyni zamanda da öz nisiyə dəftərimizi 50 dollar kredit edirik uşaqlar. Bu formada return of electrical goods inwards. Yəni bu 50 dollarlıq məbləğ həm gedir double entry-yə, baxın receivable control account-a. Ondan əlavə həmçinin gedir cloning-in daha doğrusu gedir satışlarımızı azaldır, sales account-a gedir, receivable control account-a gedir, nominal ledger-də. Eyni zamanda da o 50 gedir hara? 50 gedir olur. Bizim burada mən sizə göstərim. 50 gedir. Baxın bizim bu personal accountlarımız var. Personal accountlarımızı da öz təsirini göstərir. Personal accountlarımızda 50 dollar azaldır. Davam eləyə. Contra entries. Sometimes the same business may be both receivable and payable. Bəzən bir belə deyim, müəssisə bizim həm təchizatçımız ola bilər, həm də müştərimiz ola bilər. Həm o bizim payable-umuz ola bilər, həm də receivable-umuz ola bilər. Məsəl üçün, cloning buys hardware from you and you buy stationery from cloning. Sən ofis ləvazimatı alırsan cloning-dən, cloning də səndən hardware alır. In the receivables ledger, cloning owes you 130. Cloning-də sənin 130 borcu var. However, bununla yanaşı you owe cloning 250. Sənin də cloning-ə 250 borcun var. You may reach an agreement to offset the balances receivable and payable. Sən belə razılaşa bilərsən ki, receivable-ı və payable-ı nə edəsən, siləsən. This is known as a contra. The double entries as follows. Buna contra deyirlər. Yəni belə deyə də sən cloning-ə 250 ödəniş eləmirsən. Cloning-də sənə 130 ödəniş eləmir. Sən götürürsən 130 öz alacağını silirsən, 130 da öz öhdəliyini silirsən. Buna da deyirlər kontra və öz təchizatçına nə qədər borcun qalır? 250-dən 130 çıxanda əlimizdə qalır 120. Sənin 120 borcun qalır və sən 120 ödəniş eləməklə elə bil ki, bütün bu daha doğrusu əməliyyatları, ödəniş əməliyyatlarını maksimum dərəcədə qısaltmış olursan. Bu formada. Question var burada. Gəlin baxaq. Bildikdə həll eləyək bu question-ı. Payables control account contains the following entries. Payables control account-da aşağıdakı entry-lər var. Bank, yəni 79 ödəniş eləmişsiniz. Bu o deməkdir. Payable control account deyib bank deyirəmsə, buradakı ödəniş nə olacaq uşaqlar? Əlbəttə ki, yəni belə iri məbləğdə ödəniş, əlbəttə ki, təchizatçının siz ödədiyi pul olmayacaq. Sizin təchizatçı ödədiyiniz pul olacaq. Və o düşür payable control account-un debit tərəfinə. Ondan sonra kredit purchase-in nisiyə alışlar nə edir? Sizin payable-ınızı artırır. Ona görə kredit tərəfə düşür. Ondan sonra bizdə nə var? Discounts received. Discounts received nə qədərdir? 3750. Endirim nə edir? Sizin payable-ınızı azaldır. Ona görə payable-ın debit tərəfinə düşür. Kontrada payable-ın debit tərəfinə düşür eyni zamanda. Bunu yaddan çıxartmayın. 4000 düşür payable control account-un debit tərəfinə. Bu formada həll elədik. Bir də question-ımız var. Gəlin buna da baxaq. The total of the balances in company's receivables ledger in 800 more than the debit balance on its receivables control account. Deyir ki, sənin, bax, buradakı məbləğin, bax, buradakı məbləğin, buradakı məbləğdən 800 çoxdur. More than debit balance on its receivables control account. Which one of the following errors could by itself
account for discrepancy. Yəni aşağıdakı səhvlərdən hansı bu fərqə səbəb ola bilər? Sales daybook has been undercast. Yəni sales daybook-u sən undercast eləmisənsə. Mən sizə demişdim axı uşaqlar. Deməmişəmsə qoydun deyin bunu. Sales daybook-dakı məlumatlar, yəni buradakı məlumatlar. Yadınızda saxlayın ki, birinci növbədə bura gedir. Sales daybook deyirəmsə, əgər sales daybook undercast edilibsə, yəni az qiymətləndirilibsə, yadda saxlayın. Cavab budur ki, sizin nominal ledgeriniz birbaş ondan təsirlənir. List of balansınız yox. List of balansınız deyə bilmərsiniz. Ancaq nominal ledgeriniz birbaş ondan təsirlənir. Undercast edilib, yəni az yazılıbsa, onda nominal ledger az yazılıb. Yəni bu fərqə səbəb ola bilər. Bura düz yazılmış ola bilər. Bura isə undercast olduğuna görə səbəb ola bilər. İkinciyə baxaq. One receivables ledger account with a credit balance of 800 has been treated as a debit balance. Yəni 800 kredit debit kimi yazılsa, onda gərək fərq nə qədər olsun? 1600 olsun. Bu da düzgün cavab deyil. The cash receipt book has been undercast by 800. Cash receipt book əgər belə deyim, 800 undercast olsa, bu sizə doğru cavab verməyəcək. Niyə görə? Əgər deyək ki, pul qəbulunu $800 undercast edirsinizsə, bu gedib nominal ledger'ə, yəni baş kitaba, receivable'ların overcast olmağı kimi düşür. Aydındır. Yəni receivable'lar overcast olur, əks effekt olur. Nəinki azalır. Ona görə də sizin belə deyim, nominal ledger'iniz nəticə itibarilə sizin personal account'larınızdan 2 qat çox qiymətləndirilmiş olur. Davam edək, 3.5-ə baxaq. 3.5 çox qəşəng izahat verir uşaqlar. Burada qəşəng bir dənə sxem var. Gəlin bu sxemi oxuyaq. It may help you to see how the receivables ledger and the receivables control account are used by means of a flowchart. Bu flowchart vasitəsilə görə bilərsiniz ki, bizim receivables ledgerlərimiz, receivable control accountlarımız necə istifadə olunur. Baxın, orijinal dokumentlər nələrdir? Invoice-dir, eləmi? Və yaxud check-dir. Yəni, ödəni. Invoice nədir? Nisiyə satışı göstərir sizə. Yəni, nisiyə satışınız. Check isə sizə, elə deyim, elədiyiniz ödənişdir. Nisiyə satış gedir, hara düşür? Receive sales daybook-a. Gördünüz mü? Arada da fikir verin, sizin receivables ledger-ləriniz var. Yəni, personal account-larınız var. Personal account-lar da nədir olar? Personal account-lar baxın, bunlardır. Personal account-lar buradadır. Fikir verin. Bu isə, belə deyim, daybook-lar olan hissədir. Prime and, for books of prime entry. Elə mi? İndi, fikir verin, books of prime entry-dən nə baş verir? Görə bu xəttlərin bizim üçün mənasını yazıblarmı? Burada yox, xəttlərin mənasını yazmayıblar. Ancaq, başa düşdüyümüz qədərindən izah eləməyə çalışaq. Amma bu 100 var, 100 məbləğ gedir buradan hara? Receivable ledger-ə. Görürsünüz? Yəni personal account-lara gedir. Necə ki, baxın, buradan gedir informasiya bura. Ondan sonra cashbook-dakı informasiyanı da eyni zamanda, yəni prime entry book-da xoda. Oradakı informasiyanı da 120-ni də, 150-ni də, 120-ni bura göndəririk, 150-ni bura göndəririk. Burada isə 200-ü bura göndəririk, 100-ü də baxın bura göndəririk. Və nəticə etibarilə nə baş verir? Fikir verin, daybook-lar gedir nominal ledger-ə. Baxın, bütün bu aşağıda gördüyünüz hissə nominal ledger-dir. Nominal ledger-ə düşür, sales account-a düşür, cash account-a düşür, buradan cash account-a, buradan sales account-a və bir də receivables control account-a düşür, eləmi? Və receivable-larımın qalığı sənə 30 verir və sən bu 30-la bu receivable ledger-lərdə, yəni personal account-lardakı 30-da yoxluyursan. Bu isə tutuşdurmadır o işini bir-birinə və belə deyək, nəticə etibarilə, uşaqlar, nəticə etibarilə nə baş verir bizdə? Nəticə etibarilə, uşaqlar, bu yoxlanış ki var ya, bax, bu check-up var ya, bu check-up, baxın, bununla bu nominal ledger-in bu ikisinin bir-birinə yoxlanılmasıdır. Yəni, belə deyim isə, bu ikisinin bir-birinə yoxlanılmasıdır əslində o məntiqlə. Və davam edək, nə oldu bizim flowchartımız? Flowchart belə.
Sonra notlar var burada. The receivable ledger is not part of double entry system. Baxın, bunu deyir ki, double entry sistemin bir hissəsi deyil. Ona görə mən onu ayrıca qeyd eləmişəm. Və yaxud buradan baxsaq desək, baxın, bu double entry sistemin bir parçası deyil. Bax, bu gördüyünüz hissə double entry sisteminin bir parçası deyil. Ancaq onun bütün ətrafı double entry sistemidir. Sonra nevertheless, the total balance on the receivables ledger should equal the balance on the receivable control account. Buna rəğmən receivable ledger-dəki məbləğ, yəni 30 control account-dakı 30-a bərabər olmalıdır. See now whether you can do the following question yourself. Gör bu sualı özün həll edə bilirsən, yoxsa yox. Necə deyim indi? Gəlin bu sualı özümüz həll edək onda biz. Başlayaq həll eləməyə. Sales 61400. Sales ilə bağlı bizdə nəsə informasiya var. 61400 salesin belə deyim. Hər bir qeyri-adi bir informasiya yoxdursa, onda saleslərin hamısını mən belə deyim, credit sales olaraq qəbul edirəm və receivable control account-a yazıram 61400. 61400-ün hamısını yazıram bura şol. 61400. Ondan sonra davam edəyək. Purchases-lər var. Purchases-lərin hamısı da payable control account-a yazıram. Qeyri-adi bir şey yoxdursa. 39974. 39 61400-ü mən yaxşı olar ki, inşallah bura yazım. Çünki bildiyi başqa bir şey ola bilər. Ondan sonra purchase-lər 39974. Bunda eyni qaydada 39974. Davam eləyək. Cash from trade receivable. Allah. Yəni mənə ödənilən pul 55212 müştərilər tərəfindən. 55212. Bunu da buradan düzəldək. Burada qalmasın. Yoxsa mənim rəyimdə qalacaq. No border. Sağ border. Davam eləyək. Sonra bizdə var 37307 cash to, yəni mənim elədiyim ödənişlər 37307-də uşaqlar. 37307 payable control account-un debit tərəfinə düşməlidir. Ondan sonra bizdə var discount received, bu payable control account-un debit tərəfinə düşür. 1475. 1475 mən təsizatımı ödəniş edirsə, onda mənim təsizatçı olan borcum ödəniş qədər azalır. Return inwards, mənə nə qədər mal geri qaytarıblar? 1002. Deməli, mənim alacağım azalıb. Nə qədər? 1002. Ondan sonra return outwards, mən 535-lik mal qaytarmışamsa, deməli, mənim öz təchizatçıma olan borcum 535 qədər azalıbdır. Ondan sonra irrecoverable debts 326. Irrecoverable debts 326 mənim receivable-larımı azaldır. Ondan sonra bizdə nə var? 105. Cash received in respect of debit balances in payable ledger. Cash, yəni cash paid to clear debit balances 1005. O düşür payable-ın debit tərəfinə. Daha doğrusu kredit tərəfinə. Ondan sonra amount due from customers shown by receivables ledger offset amounts. Baxın, bu kontradır, eləmi? Bu kontra deyirsə 434. Bu 434 həm receivable-ı kredit eləyəcək. 434. Həm də payable-ı debit eləyəcək. 434. Yəni, ikili iş görür əslində bu. Bunun haqqında danışdıq sizlə. Allowances to customers. Allowances to customers goods damaged in transit. Allowance heç yerə düşmüşək. Allowance gedir, allowance T accountuna düşür. O geçsin o tərəfə. The required nədir? Receivable control accountun, payable control accountun yəqin ki, qalığını istəyəcək mənlə. İndi özünüz buradan çək eləyə bilərsiniz. Gəlin, çək eləyək. Aha, bizdə BT də var imiş. BT də var imiş. Bizə əsas nə lazımdır uşaqlar? Nə hara getdi? 61400 getdi bura, gördünüz kimi. 55212, 1226, 434. Hamısı kredit tərəfə getdi. Əla, bizdə allowances on goods damaged gəlib düşüb receivable control account-un kredit tərəfinə. Təbrik edirəm. Səbəbi nədir? Səbəbi nədir? Səbəb budur uşaqlar. Biri var allowance for receivables. Əgər bu allowance for receivables olsaydı burada deyərdim ki, hə, bunu çıxın buradan. Bu səhvdir.
bunu bura daxil eləmin kredit tərəfi. Bu ama düzdür. Niyə görə? Çünki bunun açıqlamasını mən axıra qədər oxumamışam və onu allowance for receivables olaraq qəbul etmişəm. Burada isə görün nə yazır. Allowances, yəni tələsdim qərar verəndə, amma siz tələsməyin. Allowance to customers on goods damaged in transit. Yəni mal, məhsul yolda zədələndiyinə görə siz müştəriyə belə deyək, güzəşt edəmsiz. Tamamilə başqa bir, fərqli bir keysdir. Allowance for receivables deyil. Allowance for receivables o vaxt olur ki, siz şübhəyə düşürsünüz ki, müştəri pulu sizə geri qaytara bilməyəcək. Amma burada isə siz malı göndərmişsiniz müştəriyə, yolda bu mal zədələndiyinə görə müştəriyə endirim edirsiniz. Yəni, göndərdiyiniz malı endirim edirsiniz, ona görə öz alacaqlarınızı azaldırsınız. Bu allowance for receivables deyil. Yəni, bunu allowance for receivables-la qatışdırmayın. Allowance for receivables olsaydı bu, yəni, burada belə geniş açıqlama yazmasaydı, mən bunu heç vaxtı qəbul eləməzdim receivable control account-da. Baxın, bunu beyninizin bir tərəfinə qaz yeni uşaqlar yaddan çıxmasın. Allowance for receivables heç vaxtı receivable control account-da görsənmir. Burada görsənən isə tamamilə fərqli bir keysdir. Allowance for receivables deyil. Davam edək. Sonra bizdə nələr var? Qeyd elədik bunu. Payable control account-da burada çək eləyək. Baxın. Payable-da kredit tərəfdə 39.974 olmalıdır və 105 olmalıdır. Əla, yəni BDC-dini nəzərə alıram. Ondan sonra digər məbləqlər də payable-ın kredit, daha doğrusu debit tərəfində 434, 535. Əla. Bunlar da belə. İndi gəlin biraz nəzəri hissiyə keçək. Dərs də bitmək bilmədi. Cash books and day books are totaled periodically and the totals posted to the control accounts. Qısası, cash booklar və day booklar control accountlarda cəmlənir. At suitable intervals, müvafiq intervallarda, the balances on personal accounts are extracted and totaled. Personal accountlardakı məbləğlər çıxarılır və cəmlənir. These balances, totals should aggregate the balance on the control accounts. Yəni, list of balancesdəki cəmlə, control accountlardakı cəm, yəni qalıq, nəticə bir-birinə bərabər olmalıdır. Və bu şəkildə errors can be located and corrected. Yəni bu şəkildə biz errorları, səhvləri düzgün yerləşdirə bilərik və onları düzəldə bilərik. Aydındır. The reasons for having control accounts are as follows. Yəni control accountun olmasının səbəbləri aşağıdakılardır. They provide a check on the accuracy of entries made in the personal accounts in the receivables ledger and payables ledger. Yəni biz baxın burada uşaqlar. Biz burada nominal ledger-də control accountlar ki qeyd eləmişik. Həmin o control accountlar vasitəsilə biz bu list of balances-ı çək eləyə bilirik. Ona görə control accountun olması bu baxımdan sərf edir. It's very easy to make a mistake in posting entries because there might be hundreds of entries to make. Yəni, entry eləyən zaman səhv eləyə bilməyiniz normaldır. Figures can get transposed. Yəni, məbləqlər, belə deyək, məbləqlərin yeri səhv düşə bilər. Yəni, transpose ola bilər. Yəni, transpose olması da nə deməkdir ki, nə rəqəmin yeri səhv düşə bilər. Aydındır mı fikrim sizə? Ondan sonra, some entries might be omitted. Bəzi entry-ləri altogether, tamamilə yaddan çıxarda bilərsən. So that an invoice or a payment transaction doesn't appear in the personal account as it should. Hansı ki, personal account-da sən onu ümumiyyətlə görməyəcəksən həmin entry-ni. By comparing birinci and ikinci below, yəni bu aşağıdakılardan danışır. It is possible to identify the fact that errors have been made. Oxuyaq görək nə deyir birincidə və ikincidə. The total balance on the receivables control account is the total of individual balances on the personal accounts and the receivables ledger. İkincidə də payable ledger deyir. Yəni, payable control account ilə payable ledger-i üzləşdirsən, receivable control account ilə receivable ledger-i üzləşdirsən, arada nə qədər fərqlərin ola biləcəyi üzə çıxır. B bəndinə baxaq. The control account also assists in the location of errors. Errorların yerləşdirilməsində. Nədir bu location of errors? Daha doğrusu, mən bunu yerləşdirmək kimi tərcümə edirəm, ancaq belədir. Location of errors deyəndə, yəni səhvlərin tapılması kimi başa düşün bunu. The control account also assists the location of errors. Əla, səhvlərin tapılmasına da kömək edir həmçinin. Where postings to the control accounts are made daily or weekly.
or even monthly. Yəni həftəlik, aylıq, gündüş edilən entrylər var. Həmin o entrylərdəki səhvlərin tapılmasında köməkliyi göstərir. If a clerk fails to record an invoice or a payment in a personal account or makes a transposition error, it would be a formidable task to locate the error or errors at the end of a year, say given the number of transaction. Əməliyyatların sayını nəzərə alsaq, yəni bu hissəni tərcümə edirəm. Arxadan başlayıram tərcümə etməyə. Əməliyyatların sayını nəzərə alsaq, məsəl üçün əgər clerk də bilirsiniz nədir? O entryləri daxil edən işçi. Yəni double entryləri daxil edən. Əgər o transposition error eləsə, ondan sonra və yaxud da belə deyək, hansısa bir transposition errordan əlavə və hansısa bir digər bir error eləsə, sonra ilin sonunda bu entrylərin, transactionların sayı dəhşət çox olduğuna görə, yəni sayını nəzərə alsaq, əgər sayı dəhşət çox olsa, onda ilin sonunda həmin o errorların tapılması formidable task olacaq. Yəni dəhşət çətin bir task olacaq. Belə əşirətdir bunu. Həqiqətən də çətin olmaz. Yəni tapan onsuz da tapır. By using the control account, a comparison with the individual balances in the receivables or payables ledger can be made for every week or day of the month, and the error found much more quickly than if control accounts didn't exist. Yəni receivable control accountlarla və yaxud payable control accountlarla list of balanceslərin üzləşdirilməsi aylıq, ondan sonra günlük həyata keçirilə bilər və yaxud daha tez həyata keçirə bilərsiniz siz bunu. If control accounts didn't exist, more quickly than if control account mövcud olmasa. And error found, daha doğrusu başqa şey deyir burada. Daha şey deyir və deyir ki, and the error found much more quickly than if control accounts didn't exist. Deyir, control account mövcud olmasa belə, əgər siz aylıq, günlük üzləşdirməni həyata keçirdirsinizsə, onda səhvlər daha tez tapılır. Where there is a separation of clerical, yəni bookkeeping duties, the control account provides an internal check. Yəni clerical duties deyəndə, yəni o bu bookkeeping işi var, yəni entrylərin daxil edilməsi, debit kreditlər işi əgər ayrı paylanırsa, deyək ki, bir nəfər satış invoice-lərini vurur, bir nəfər alış invoice-lərini vurur. Məsəl üçün də control account provides an internal check. Burada artıq control account belə deyək, daxili yox check-ə, yəni internal check kimi istifadə edilə bilər. İndi nə deməkdir bu? Belə izah edeyim sizə. Mən burada ikinci cümləni oxuyaq. The person posting entries, daha doğrusu belə deyək, tam ki, bir nəfər invoice-ləri vurur. Digəri isə o invoice-ləri post edir. Aydındırmı? Post edən adam o invoice-ləri vuran adamın işinə nəzarət edir. Aydındırmı? The person posting entries to the control account, yəni o control account-a, sən post edəndə invoice-a gedir düşür control account-a. Aydındırmı? Sən post edəməsən gedib düşmür. Post edəndə will act as a check on a different person. Yəni digər bir şəxs tərəfindən post ediləndə orada artıq iki nəfər baxdığına görə belədir. Fərqlərin, səhvlərin üzə çıxma ehtimalı daha çox olur uşaqlar. İki nəfər bir işi görəndə bu formada səhvlərin üzə çıxma ehtimalı daha çox olur. Bunu yadda saxlayın. Ondan sonra bu provide total receivables and payables balances more quickly for producing a trial balance or statement of financial position. To provide total receivables and payables balances more quickly for producing a trial balance or statement of financial position. Belə deyək ki, yəni receivable-ları və payable-ları control account-a yığanda, orada control account-dakı balansı birbaşa göndəririk sınaq balansına. Yəni sınaq balansına informasiya lazım olanda elə control account-dakı informasiyanı ora vermək daha az vaxt alır. Nəinki götürüb bir-bir balansları təzədən toplayıb receivable-ları və payable-ları elə bilmək. A single balance on a control account is obviously extracted more simply and quickly than many individual balances in the receivables and payables ledger. Yəni, bir dənə control account-dan balans çıxartmaq
N dənə receivable və yaxud payable ledger-də balans çıxartmaqdan daha asandır. This also means that the number of accounts in the double entry bookkeeping system can be kept down to a manageable size since the personal accounts are memorandum accounts only. Bu həm də o mənəyə gəlir ki, yəni double entry sistemdəki accountların sayı azaldılır, yəni qısaldılır, idarə edilə biləcək hesaba gətirilir. Ona görə ki, belə deyək də, personal accountlar bunlar memorandum accountlardır. Ancaq control accountda isə sən N dənə personal account görmürsən, bir dənə personal account görürsən, daha doğrusu bir dənə control account görürsən və bu daha rahat, belə deyim, idarə edilə bilir. Daha az account olur. Daha az balans görürsən sən. Cəmi bir dənə, məsəl üçün, receivable control accountu bir dənə balans olur. However, particularly in computerized systems, it may be feasible to use receivables and payables ledger without need for operating separate control accounts. Deməli, computerized sistemlərdə receivable və payable ledgerlərdən control accountlara ehtiyac olmadan istifadə edilə bilər. In such a system, the receivables or payables ledger reports produced by the computer constitute the list of individual balances as well as providing a total balance which represents the control account balance. Computerdə deməli sənin bütün receivable və payable-ların cəmini, həmçinin control account-un cəmini birbaş sistem verə bilər, yəni. Ki zaten de yəni müasir sistemdə bunu eləmək, müasir sistemlərdə bunu eləmək heç nə düşər. Artıq biz mühasibatlıq işini kağız dəftər üstündə görmürük, kompüterlərdən görürük. Bu da belə deyək, maksimum dərəcədə işimizi rahatlaşdırır bizim. Balancing and agreeing control accounts with receivables and payables ledger. Yəni, receivables və payables ledgerlərlə control accountların bir-birinə düz gəlməsi. The control account should be balanced regularly, at least monthly. Ən azı belə deyək, kontrol accountlar balanslaşdırılmalıdır ayda ən azı bir dəfə. And the balance on the account agreed with the sum of the individual debtors or suppliers balances extracted from the receivables or payables ledger respectively. Receivable və payable ledgerlərdən uyğun olaraq çıxarılmış debitor və kreditor borclarının balansları kontrol accountlarla uyğunluq düzləşdirilməlidir, yəni uyğunlaşdırılmalıdır. It is one of the sad facts of an accountant's life that more often than not the balance on the control account doesn't agree with the sum of the balances extracted for one or more of the following reasons. Mühasibin həyatındakı ən üzücü məqam faktlardan biri də budur ki, control accountun balansı ilə personal accountların balansı bir-birinə düz gəlməsin. Aşağıdakı səbəbləri də for one or more of the following reasons. Aşağıdakı səbəblərin biri və yaxud bir neçəsi üzündən. Burada biraz drama giriblər. An incorrect amount may be posted to the control account because of a miscast of the total in the book of original entry. Adding up incorrectly the total value of invoices or payments. Yanlış məbləğin qeyd edilməsi. Yanlış məbləğin miscast edilməsi. Belə deyim, məbləğin miscast edilməsi, yəni yanlış göndərilməsi. Tamam, sən nə qədər məbləğ göndərməlisən deyək ki, məsəl üçün sən qısası da uşaqlar, miscast eləyəndə məbləğ gedib nominal ledger-ə səhv çıxır. Control account düz gələ bilər, balans düz gələ bilər, əla. Ancaq sən ora yanlış məbləğ göndərdiyinə görə, debit və kreditə yanlış məbləğ göndərdiyinə görə hər ikisinə, onda sən bunu götürüb list of balances-dan tutuşduranda düz gəlməyəcək. Memorandum account-larla tutuşduranda düz gəlməyəcək. Və sən məcbur olub nəyini yəcəksən? Journal entry verəcəksən ki, nominal ledger-dəki səhvi düzəldəsən. Yəni, səhv düşmüş məbləği düzəldəsən.
Ondan sonra bizdə transposition error var. Transposition error iki dənə rəqəmi yerinə səhv salmaqdır. Məsəl üçün 250-ni yerinə 520 yazırsan. Individual balance from the book of prime entry to the memorandum ledger. Book of prime entry-dən, books of prime entry-dən, yəni ilkin yazılış kitablarından götürüb məbləği memorandum ledger, memorandum accountlara köçürdəndə səhv köçürdə bilərsən transposition error-la. This means that the sum of balances extracted from the memorandum must be corrected. Onda gerək memorandum accountlarda, yəni list of balances-dəki məbləği sən düzəldəsən. No accounting entry would be required to do this except to alter the figure in cloning's account. Burada artıq accounting entry-yə ehtiyac olmayacaq, çünki list of balances bir belə deyim. List of balances bir memorandum accountdur. Yəni burada double entry sisteminin bir hissəsi deyil ki, sən orada double entry verərək onu düzəldəsən. Sadəcə olaraq götürüb məbləği düzəldəcəksən. Ondan sonra səhv nəyə görə baş verə bilər? A transaction may be recorded in the control account and not in the memorandum ledger. Control accountda məbləği yazarsan, ancaq memorandum accountda, memorandum ledgerlərdə yazmarsan. Və yaxud tərsinə. This requires an entry in the ledger. Yəni, belə deyildi, bu da səhvlərə səbəb ola bilir. Ondan sonra bizdə the sum of balances extracted from the memorandum ledger may be incorrectly extracted or miscast. Memorandum accountlardan balansı çıxardan da səhv çıxarda bilərsən. Çünki orada n dənə account var, hamısını toplayarsan, biri yaddan çıxar. Aydındır. This would involve simply correcting the total of the balances. Bunu düzəltmək üçün də sadəcə olaraq qayıdıb memorandum accountların cəmini düzəltmək lazımdır. Baxın, səhvlər belə şey ucubatından, yəni uyğunsuzluqlar belə şeylər ucubatından əmələ gələ bilər. Ancaq inanmıram ki, bu accountantın həyatındakı ən pis anlardan biri olsun. Example var burada. Agreeing control account balances with the receivables and payables ledger. Yəni, control accountun cəminin receivable və payable ledgerlərindən düz gəlməsi məsələsi. Reconciling the control account balance with the sum of the balances extracted from the memorandum receivables ledger or payables ledger should be done in two stages. Yəni, bu proses iki mərhələdən keçir. Correct the total of the balances extracted from the memorandum ledger. Memorandum ledgerdəki correct balansı tapırıq. Düzəldirik, yəni. Receivables ledger total. Original total extracted. Bu qədər məbləğ çıxarılıb. Ondan sonra difference arising from transposition error. Transposition error-a görə üzə çıxan səhv. Dedik, transposition error-ı biz harada düzəldirik? Transposition error-ı biz düzəldirik list of balances-də. Yəni ledger-lərdə. Yəni digər adına memorandum account-lərdə. Differensləri transposition error-lar. Baxın, 95... Yəni, written as 59. 95-59 kimi yazmışıq. 36 az yazmışıq. Şuralar elə deyil. Neynəmək lazımdır? Məbləq 36 artırmaq lazımdır və düzəltdik. Ondan sonra, less credit balance 60 extracted as a debit balance. Yəni, belə deyək, 60 da bizim nəyimiz var? 60 da list of balances-da debit yazmaq əvəzinə neynəmişik, kredit yazmışıq. Yəni, onda neynəmək lazımdır? 120 məbləği, daha doğrusu kredit yazmaq əvəzinə debit yazmışıq. Onda neynəmək lazımdır? Məbləği 120 azaltmaq lazımdır. Çünki 60 azaltmaq əvəzinə artırmışıqsa, indi səhvimizi düzəltmək üçün 120 azaldacaq. Ondan sonra overcast eləmişik, çox qiymətləndirmə olubdur uşaqlar. 90. Neynəmək lazımdır? Əlavə 90 da azaltmaq lazımdır. Yəni, ümumi 210 azaldırıq və cəmi bizim əlimizdə qalır 15146. B bəndinə baxaq. B bəndində görək nə deyir bizə. İndi baxaq. Bring down the balance before adjustment on the control account and adjust or post the account with correcting entries. Həva, burada da bəzi gördüyünüz kimi düzəlişlər edilibdir. Bu 15146 ya gəlib çıxa bilmək üçün bəzi, elə bir receivable control accountda səhvlər düzəldilibdir.
Və o elə bir ki, nəticə itibarilə hər ikisində həm list of balances-da, həm də kontrol akkauntlardakı məbləğ bir-birinə bərabər olubdur. Sadəcə olaraq siz nələrə fikir verin burada? Baxın, buna fikir verin. Bu nədir? Under cost of total issues in sales table. Sales table-da səhv olanda fikir verin, həmin səhv receivable kontrol akkauntda düzəldilir. Petty cash-da məsəl üçün səhv olanda, yəni debuklarda səhv olanda, debukun özü səhv olanda, o səhv kontrol akkauntlarda düzəldilir. Debukda səhv var, deyir. Başqa heç bir demir, heç bir şey demirsə, onda o səhvi nominal ledgerdə düzəltmək lazımdır. Mış kimi, yəni kontrol akkauntlarda düzəltmək lazımmışdır. Lazımdır, mış kimi qəbul eləməlisiniz. Aydındır mı? Nəinki list of balances-da. List of balances-da isə bu tipli səhvlər var. Məsəl üçün, transposition error düzəldilir. Ondan sonra list of balances-la bağlı nəsə deyirsə bizə, deyirsə ki, list of balances-da nəsə error olub, orada düzəlişi həyata keçirdir inşallah. Bu formada mənim bizim bir question-ımız var. Yəni bu question üstündən ötəyə keçək. Burada məsəl üçün deyir ki, April showers sells goods on credit to most of its customers in order to control its receivables collection system. Commanded receivables control account. Kısası receivable control account'umuz var. Belə başa düşdük. Sonra in preparing the accounts for the year to 30 October, the accountant discovers that the total of all personal accounts in the receivables ledger amounted 12.802. Total list of balansımız nə qədərdir? 12.802. Baxın, indi belə bir şey yaratdım. Burada qeyd eləyəcək. Double entry sistem bizim kontrol akkauntumuzdur. List of balances da elə bizim list of balances-ımız, yəni memorandum akkauntlarımızdır. Verilən, məsəl üçün, list of balances-in əgər deyirsə ki, qalığı 12.802-dir, qeyd edirəm burada 12.802. Əgər deyirsə ki, kontrol akkauntun qalığı 12.550-dir, qeyd edirəm burada 12.550. İndi verilən səhvlərin hər birini aid olduğu yerdə düzəldəcəm uşaqlar. Baxın, birinci də deyir ki, sales 750 omitted from control account. Eləmi? Satış yaddan çıxarılıbsa, deməli nə baş veribdir? 750 bizim receivables-ımız qeyd olunmayıbdır. Nə etmək lazımdır? Double entry sistemdə 750 sales qeyd etmək lazımdır. Çünki control account da yaddan çıxarılıb deyir. The customer account balance 300 had not been included in the list of balances. 300 list of balances-a daxil edilməyibdir. 300-ü daxil edirik bura. Bu formada düzəltdim. Cəmi görsənsin deyə. İndi sonra bizdə cash received 750 had been entered in the personal account 570. 750 məbləğ personal account-a 570 olaraq daxil edilibdir. Yəni az daxil edilibdir. Aydındır mı? Onda nə etmək lazımdır? Baxın. Götürürük. Belə deyim. 750 məbləğdən çıxırıq 570-i. 180 artırırıq məbləği. Bunu belə qeyd elədik. Davam edək. Sonra bizdə nə var? Personal account balance had been undercast. 200 undercast eləmiş isə səhvi düzəltmək üçün 200 artırmalıyıq. Belə. Ondan sonra bizdə var counter item 400 with the payables ledger had not been entered in the control account. İndi bir şeyə baxaq. Uşaqlar. Payable ledger ilə kontrol olubdu. Və o control account-a daxil edilməyib. Receivable control account-a. Daxil eləsək nə baş verəcək? Məbləğ 400 azalacaq. Aydındır mı? 400 azaldı. Ondan sonra bizdə nə var? Deməli, irrecoverable debt 500 had not been entered in the control account. Qeyd eləyək. Kontra itemi qeyd elədik. Sonra bizdə nə qaldı? Irrecoverable debt 500. Onu da qeyd eləyək. Azaldıq məbləği 500. Sonra bizdə nə var? Cash received 250 had been debited to personal account. Yəni, personal account-da götürüb belə deyim də, receivable-ı alacağımı azaltmaq əvəzində 250 artırmışam. İndi o səhvi düzəltmək üçün alacağı 500 uşaqlar azaltmaq lazımdır. List of balances-da.
Discount received Ali had been debited to Bell's receivables ledger account. Bell istəyəndə söhbət receivable ledgerlərdən gedir. Bell kimdirsə onun da yəni. Control accountdan getmir. Discount received 550-ni, yəni ki, sən 50-ni sən kredit eləməli idin, ancaq debit eləmsən. Nə eləmək lazımdır? 100 kredit eləmək lazımdır ki, səhvi düzəldəsən. Ondan sonra yaxınlaşırıq. Məbləğlər bir-birinə yaxınlaşır. Görək bütün səhvlərdən sonra fərq qalacaq, yoxsa yox. Return inwards nə qədər olub? 200 had not been included in the control account. Yəni, bizə inward ediblər 200. Malı geri qaytarıblarsa, deməli, alacaq azalıb. Onu biz qeyd eləməmişik. Sonra bizdə cash received of 80 had been credited to personal account as 8. Deməli, 80 pul qəbul eləmişik, ancaq götürüb onu 8 kimi yazmışıq. Əla. 80 pul qəbulu əslində list of balansının 80 azalmaq deməkdir. Ancaq biz nə eləmişik? Götürüb 8 azaltmışıq. Aydın bunu. O da nə edərəm? Götürüb 72 qədər azaldaram ki, elədiyim səhvi düzəldim. Buradan çıxıram 72 formada. Sonra bizdə nə var? Sonra bizdən tələb olunan nədir? Check 300 received from a customer had been dishonored by the bank but not adjustment had made in the control account. Buranı 600 artırmaq lazımdır. Daha doğrusu check receive eləmişik 300 müştəridən dishonored olubdur və götürüb receive bunları azaltmışıq. Sonra isə dishonored olandan sonra biz ona düzəliş eləməmişik isə eləməliyik. 300 bu tərəfi artırmaq lazımdır bu formada. Cavab oldu 12500 control accountda, receivable control accountda. Ancaq list of balances da nə qədərdir? Orada da 12500-dür. Ancaq niyə görə control account düzdür? Düz aldıq, ancaq list of balances-ı səhv aldıq uşaqlar. Görək niyə görə? List of balances-də nə baxaq görək səhvimiz nədən ibarətdir? List of balances-də original balance 12802 idi. 300 gəldik üstünə, 200 gəldik. Debit balance understated-dir. Bu ikisi OK-dir. Sonra bizdə nə var? 180 və 500 çıxılmalıydı. Bu 180-ı müsbəti yazmışam, yəqin o mənfi olmalıdır. 500 çıxılmalıdır. OK. 500 də OK-dir. 180-da problem var. Sonra isə, baxın, burada 50 var. 50 var. Onu mən 2 dəfə yazmışam. 72 də OK-dir. 72 də OK-dir. Problem sadəcə olaraq bu 180-da və 100-dədir. Gəlin də o cümlələri diqqətlə oxuyaq uşaqlar sizlə. Görək, mənim səhvim nədən ibarətdir? Ödürəm öz səhvlərini tapmaqdan ötürəm. 180 və 50 məsələsi. Bunu da hanı bizdə 180? Hanı bizim bu 180? 180. 180 bizdə C-dir. Cash receive eləmişik 750, elə mi? Amma onu 570 olaraq yazmışıq. Aha, məntiqlə belə deyək. Bu 180 nə olmalı idi? Cash əgər receive eləyiriksə, onda receivable azalır. Mən receivable-larımı götürüb 750 azaltmalı idim, amma 570 azaltmışam. Deməli, nə eləmək lazımdır? 180 daha azaltmaq lazımdır. Üstünə gəlmək lazım deyil. Buradan mənfi 180 yazım, düzəlsin. Sadəcə olaraq hesablama səhvi gedibdir. Və bir də baxaq bu 50 məsələsinə. Burada nə deyir bizə? Deyir ki, discounts received 50 had been debited to Bell's receivables ledger account. Burada məntiq bundan ibarətdir ki, yəni səhvi nədə eləmişəm? Götürüb 2 dəfə eləmişəm. Discount received ümumiyyətlə receivable-lara yazılmamalıdır deyə. Sən səhvən 50-ni yazmışsan deyə, 50-ni yazmışsan deyə. Sadəcə olaraq bu 50-ni geri qaytarmalısan, başqa heç nə eləməməlisən. Discount received payable-a yazılır, receivable-a yazılmır. Ona görə biz sadəcə olaraq buradakı bu 50-ni geri qaytarırıq uşaqlar.
Qalan hər şey düzəlir öz sözlüyünlə. Bu qədər. Bunu bitirdik. Görək bizdə başqa nə var? Başqa bizdə bir dənə də question var. Yəni bu question-a da baxaq birlikdə. Bu question-da nə deyir bizə? Payables control account 12500-dür. Baxın, label enter sistemim yəni 12500-dür. Ondan sonra 12800-də list of balances verir mənə. 12800 bu formada yazdım. Davam edirəm. Investigation aşağıdakı səhvləri tapır. Purchases for week 52200 had been omitted from the control account. 12200 alışı elə bir ki control account-a daxil eləməmişəm. Onu daxil elədim. Supplier'in account-u 900 had been omitted from the list of balances. Supplier'in account-u 900 had been omitted from the list of balances. List of balances-ından da 900 yatmaq yaddan çıxıbdır. Yəni supplier-lərimdən birini yazmamışam. Gördüyünüz kimi balans bərabərləşdi bu formada. Keçək növbəti misala, question-a. Ha, görək bu question-da bizdən nə istəyir? Deyir ki, XYZ has payables control account balansı.